Salam, hörmətli televiziya tamaşaçıları, hər vaxtınız xeyir olsun. Bakı vaxtı ilə saat 15:01 dəqiqədir. Dünya Televiziyasının studiyasındayıq, üz-üzə verilişi efirdədir. Qarşınızda isə həmişəki kimi mənəm Könül Həbib qızı. Hörmətli televiziya tamaşaçıları, efirimiz canlıdır, bunu siz çox gözəl bilirsiniz. Canlı efirə zəng edə bilərsiniz. 018-648-0847 bizim canlı efirin nömrəsidir. Efir rejissorumuz Emin böyük məmnuniyyətlə sizin zənglərinizi gözləyir. Başqa bir nömrəmiz də var, 050-899-14-10. Təkrar edirəm, 050-899-14-10. Söylədiyim nömrənin WhatsApp-ı da var. Siz WhatsApp vasitəsilə də bizimlə əlaqə saxlaya bilərsiniz. Bizi izləyən bütün televiziya tamaşaçılarına, hər birinə uğurlar arzulayırıq. Bizə Azərbaycanın ən ucqar kəndlərindən tutmuş, dünyanın bir çox ölkələrində baxırlar. Bizi seyredənlər kimlərdir? Bizi seyredənlər bizim əzizlərimizdir, həmvətənlərimizdir, doğmalarımızdır, Azərbaycanı sevənlərdir. Hər birinizə Dünya Televiziyasının studiyasından, Üz-Üzənin studiyasından hər birinizə qucaq dolu salam göndəririk. Və hər birinizə təşəkkür edirəm ki, siz bizi izləyirsiniz. Telekanallar çoxdur. O kanallar içərisində bizə üstünlük verdiniz. Buna görə sizə dərin təşəkkürümü bildirirəm. Və biz də Dünya Televiziyasının işçiləri, əməkdaşları təbii ki, əlimizdən gələn edirik ki, bu sevgini itirməyək. Əksinə, qoy bizi sevənlərin sayı daha da çox olsun. Bizi seyredənlərin sayı daha da çox olsun. Təşəkkür edirəm hər birinizə. Xüsusi təşəkkürümü o şəxslərə bildirirəm ki, şəxsən bizim verilişimizi izləyirlər. Yəni, mənim təqdimatımda olan üz-üzə verilişini izləyirlər. Bizim efirimizə dəvət etdiyimiz qonaqlarla maraqlanırlar. Veriliş hələ başlanmamış, artıq SMS-lər gəlir və söyləyirlər, Könül xanım, efirdə qonaq kimdir, qonaqlarınız kimdir, qonaqlarımız kimdir? Təbii ki, bu barədə bir az sonra sizə məlumat verəcəm. Amma öncə istərdim Nurmobilə sizə də təşəkkür edim ki, bizimlə əməkdaşlıq edirsiniz. Studiyamıza gətirdiyiniz bu gözəl keyfiyyətli mebilə görə sizə minnətdarlığımı bildirirəm. Əlaqə nömrəsi və ünvan sizə təqdim olunur və çox sağ olun. Söyləyim ki, qiymətlər də sərfəlidir. Gedin Nurmobilə, istədiyiniz mebilə sahib olun. Təşəkkürlər. İndi isə böyük məmnuniyyətlə bugünkü efirimin qonaqlarını sizə təqdim etmək istərdim. Bugün 8 mart Beynəlxalq Qadınlar günüdür və düşündüm ki, bugünkü efirimizi biz ancaq və ancaq qadınlarla bağlı etməliyik. Əgər qadınlarla bağlı ediriksə, onda efirimizə biz ziyalı, bizim əks cinsdən olan qonaqlarımızı dəvət edəcəyik. Qadınlarla bağlı onların fikirləri mənim üçün də, eyni zamanda düşünürüm, sizin üçün də çox maraqlı olacaq. Qonaqlarımız kimdir? Böyük məmuniyyətlə onları sizə təqdim edirəm. Hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Xoş gəlmişsiniz. İstərdim sizi televiziya tamaşaçılarına təqdim edim. Allah verdi müəllim. Gəlin sizdən başlayaq. Mənim müəllimim. Həmişə deyirəm, müəllimlər studiyada olanda adam özünü narahat hiss eləyir. Amma bugün düşünürəm ki, narahat olmayacam. Sizə yaxın da durmuşam. Düşünürəm ki, əgər nəysə problem olsa, siz mənə köməkli edəcəksiniz. İnşallah olmaz problem. Allah verdi müəllim Məmmədli. Bakı Dövlət Universitetinin kafedra müdürü, filologiya elmləri doktoru, professor. Allah verdi müəllim qeyd etmək istərdim ki, Ali Məhkəmənin də mətbuat katibidir. Xoş gördük sizi. Xoş gördük. Müşfiq müəllim, Müşfiq müəllim, mənim sizə böyük hörmətim var. Müşfiq müəllim, Əl Əsgərli, çox sevirəm bu insanı. Azərbaycan Mətbuat Şurasının sədr mavinidir. Eyni zamanda da qeyd etdim ki, media ekspertidir. Sizin də fikirləriniz hər zaman mənim üçün önəmli olur. Mən sizdən də çox şey öyrənirəm. Təşəkkür edirəm ki, bu əziz gündə bizi yaddan çıxartmadınız və dəvətimizi qəbul etdiniz. Bugünkü efirimizdə iştirak edirsiniz. Xoş gəlmişsiniz. Çox sağ olun, xanım. Azərbaycan xanımları, Azərbaycan qadınları auditoriyası ən qiymətlidirlər və təbii ki, onlara hər zaman vaxt ayırmağa dəyər. Çox sağ olun. Elmar Hüseyin, vətən müharibəsinin iştirakçısı, mütləq sizi dəvət etməliydim. Hərbçi olmalıydı. Polkovnik, leytenant, hərbçi ekspert, sizi də xoş gördük. Təşəkkür edirəm sizə də, dəvətimizi qəbul etdiniz. Xoş gəlmişsiniz. Çox sağ olun, minnətdarıq. Bütün sahələrdən burada insanlar var. Yəni ki, xanımlarımızın vəsf edəcəyi, onların fədakarlığını, qəhrəmanlığını. Diqqətlərə ekranda olsun, biz buradan çox gözəl mövzulardan danışacaq. İnşallah. Və Ramil müəllim Süleymanov, hüquqşünas, tanınmış hüquqşünas, sizi də xoş gördük, siz də xoş gəlmişsiniz. Sizə də dərin təşəkkürümü bildirirəm ki, dəvətimizi qəbul etdiniz. Xoş gördük sizi. Çox sağ olun, xoş gününüz olsun. Mən də bu dəvəti qəbul etməyə bilməzdim, çünki
bugün sizin bayramınızdır, bugün sizin gününüzdür və əlbəttə ki, bir halda ki, dəvət birbaşa sizdən gəlib, necə deyərlər, boynumuzun borcudur. Çox sağ olun. Biz bugün qadınlardan danışırıq, Allahverdi müəllim. Allahverdi müəllim mənim üçün çiçək gətirib. Çox sağ olun, Allahverdi müəllim. Mən də intizardan qutarım. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm, çox sağ olun, minnətdarım. Müəllimlə bu cür diqqəti görmək böyük şərəfdir mənim üçün. Təşəkkür edirəm. Xahiş edirəm, müəllimin mənə təqdim etdiyi çiçəkləri göstərəsiniz. Çox gözəl qızıl güllərdir, təşəkkür edirəm. Mən də sizin ətrafınızda olan bütün xanımları, başda sizin ürəyiniz olan, döyünən ürəyiniz olan həyat yoldaşınızı ürəkdən təbrik edirəm. Bu sizin də ətrafınızda hər zaman sizə dəyər verən xanımlar olsun. Təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Çiçəklərə görə də minnətdaram. Elvar müəllim, sizə də dərin təşəkkürümü bildirirəm. Ümumiyyətlə, kim bizi unutmadısa, hər birinə təşəkkür edirəm, İlman müəllim. Sizin də hədiyyənizə görə təşəkkürlər. Hər birinizə təşəkkür edirəm, hörmətli qonaqlarım. Bugün 8 mart Beynəlxalq Qadınlar günüdür. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənabları Azərbaycan qadınlarını 8 mart Beynəlxalq Qadınlar günü münasibəti ilə təbrik etdi. İstərdim bu təbriklə bağlı danışaq, təbrik məktubu göndərim və məktubda deyilir, İcazənizlə, Azərbaycan qadınları milli varlığımızı özündə əks etdirən mədəni dəyərlərimizin əsrlərdən bəri bir bütöv halında qorunub saxlanılmasında misilsiz xidmətlər göstəriblər. Azərbaycan qadını mərtlik və mətanət nümayiş etdirərək dualarla cəbhəyə göndərib qələbə xəbəri ilə yolunu gözlədikləri və yurdumuzun hər qarışını canından əziz bilən bir nəsil yetişdiriblər. Dövlətçiliyimizə ən böyük töhfə də heç şübhəsiz 44 günlük müqəddəs vətən müharibəsindəki qəhrəmanlığı və şücayəti əsla yaddaşlardan silinməyəcək bu gənc nəsildir. Təbrikdə daha sonra deyilir, mən torpaqlarımızın müdafiəsi zamanı canından keçmiş iqid oğullarımızın xatirəsini bir daha ehtiramla yad edir. Şəhid analarına, xanımlarına, döyüşlərdə sağlamlığını itirmiş hərbçilərimizin ömürgün yoldaşlarına, vətənimiz üçün layiqli övladlar böyüdən əskər analarına ən xoş arzularımı çatdırıram. Bu fikirlər, bu sözlər Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə aiddir. Cənab İlham Əliyev Azərbaycan xanımlarını təbrik edib. O xanımlardan biri də bizik. Təşəkkür edirəm jurnalistlər adından, öz həmkarlarım adından. Biz sizinlə qürur duyuruq, cənab prezident, sizə inanırıq və sizin siyasətiniz haradısa, bax biz də oracan gedirik. Çox sağ olun, diqqətinizə görə minnətdaram. Azərbaycan qadını, dövlət başçısı da Azərbaycan anasını unutmur, Azərbaycan qadınını unutmur. Nə qədər çətin olsa, nə qədər problem olsa, hər zaman ana, qadın öndə olur. Allahverdi müəllim, gəlin sizdən başlayaq. Azərbaycan qadını sizin üçün kimdir? Gəlin sizdən başlayaq. Başlayaq. Sizi təbrik edirik. Çox sağ olun, təşəkkür edirəm. Sizə can sağlıq arzuluyuruq. Təşəkkürlər. Və işinizdə çox məsuliyyətli və çox şərəfli bir iş icra edirsiniz. Bu işdə sizə uğurlar arzuluyuruq. Çox sağ olun. İllər öncəyə getdim. Məktubdan oxudum, illər öncəyə getdim. Xəbərlər proqramı. Bəli, bəli. Və siz cənab prezidentdən danışdınız, onun çıxışından sitatlar gətirdiniz. Həqiqətən elədir. Bugün 8 mart Beynəlxalq Qadınlar Günü olmasına baxmayaraq, mən hesab edirəm ki, bugün xüsusilə Azərbaycan anaların, Azərbaycan qadınlarının günüdür. Ona görə ki, bu il biz, yəni söhbət 2020-ci ildən gedir, 21-ci ilə qədəm qoyduğumuz bu ildə bizim işğal altında torpaqlarımız işğaldan azad olundu. Bəli. Və biz möhtəşəm bir qələbə qazandıq. Bu qələbəni cənab prezidentin də qeyd elədiyi kimi məhz Azərbaycan analarının yetişdirdiyi oğullar bizə qazandırdı. Buna görə Azərbaycan qadınına, Azərbaycan analarına biz hər zaman minnətdarıq. Xüsusilə bu möhtəşəm qələbəyə görə onlara çox böyük minnətdarlıq və onlara sağol düşür. Azərbaycan qadını bizim üçün çox qiymətlidir. Və Azərbaycan qadını təkcə bu gün üçün yox, bu il üçün yox, keçmişdə də belə olub,
biz Azərbaycan xalqı olaraq, Azərbaycan türkü olaraq, Azərbaycan qadınına həmişə böyük önəm vermişik. Azərbaycan qadını da məhz bizim həyatımızda çox böyük rol oynayıb. İstər onların şəxsi, ailə həyatında çox böyük rol oynayıblar, həm də ictimai həyatda çox böyük rol oynayıblar. Bizim çox böyük, hətta sərkərdə qadınlarımız olub. Bizim çox böyük ictimai xadim olan qadınlarımız olub. Mən tarixdən danışıram. Bugün də var. Amma tarixdən danışıram. Bizim Burla xatınımız olub, Sara xatınımız olub, bizim bax Şuşadan olan Natavanımız olub. Yəni bunlar hamısı Azərbaycan qadınının simvollarıdır. Bugün də Azərbaycan qadını ictimai həyatda çox böyük rol oynayır. Ailə həyatında olduğu kimi. Bilirsiniz ki, Azərbaycan qadını artıq Azərbaycan qadını müxtəlif deyək ki, səviyyələrdə dövlət orqanlarında təmsil olunurlar. Bilirsiniz ki, Ulu Öndər 1998-ci ildə ailə, uşaq və qadın problemləri üzrə dövlət komitəsini yaradılması haqqında xüsusi sərəncam imzaladı və bugün həmin o komitə fəaliyyətdədir və o komitə çalışır ki, Azərbaycanda qadınların rolunu daha da artırsın. Bilirsiniz, Azərbaycanda ilk vaxtlardan bizim Avropaya inteqrasiya demək olunduğumuz vaxtdan bəri biz çalışırıq ki, Azərbaycanda da məhz gender bərabərliyi gözlənilsin. Azərbaycanda bu sahədə mənə belə gəlir ki, problem yoxdur. Bizim bütün sahələrdə qadınlar kişilərlə eyni hüquqlu, bərabər hüquqlu fəaliyyət göstərirlər. O ki, qaldı bizim analara, analar haqqında xüsusi danışmaq lazımdır. Mən istəyirəm belə bir şey qeyd edeyim ki, Beynəlxalq Qadınlar Günü ilə bahəm, həm də bilirsiniz ki, Analar Günü var. Bəli. Analar Günü hətta ondan əvvəl də təsis olunmur, olunmuş bir bayram kimi qeyd olunur. Və bu noyabr ayının ikinci həftəsində, ikinci bazar günü qeyd olunur bu Analar Günü. Çox maraqlı bir məsələdir. Analar Günü yalnız analar və hamilə qadınlar, Müşfiq müəllim, təbrik olunur Analar Günündə. Yəni, bu deməkdir ki, ana həm də həyatın yaradıcısıdır. Övlad gətirir dünya və bu ona görə anadır. Bilmirəm, mən burada bəlkə də yerinə düşər. Zeynal Vəfanın gözəl bir şeiri var analar haqqında, Gönül xanım. O deyir ki, şeirdə deyilir ki, anasız olmasın ömrü heç kəsin. Cahan bir yanadır, o bir yanadır. Everest zirvəsi qoy inciməsin, dünyada ən uca zirvə anadır. Dünyada 5 yaşıl qitəmiz ki var, bilin, 5 barmaqlı ana əlidir. Bütün millətlərin bayraqlarında ana şəkilləri çəkilməlidir. Analar günəşdən, aydan qəlbidir. Silərlər cahandan kədəri, yası, dünyanın paytaxtı ana qəlbidir. Dünyanın ilk himni ana laylası. Daim anaları düşünün, anın, qəlbiniz onların eşqi ilə dolsun. Hər övlad ürəyi qoy bir ananın məğrur heykəlinə pedestal olsun. Gözəl bir şeydir. Bəli, yəni, bu analar, bəli, biz analara bu cür qiymət veririk. Aydındır. Müşfiq müəllim, sizə eşidək. Təşəkkür edirəm. Mən də təbriklərə qoşuluram. Siz də daxil olmaqla bütün Azərbaycan xanımlarını və bütün dünya xanımlarını təbrik eləmək istəyirəm. Eyni zamanda xüsusi olaraq jurnalistika sahəsində fəaliyyət göstərən, bu sahədə fədakarlıq göstərən qadın həmkarlarımıza təbrik eləmək istəyirəm. Günün mahiyyəti nədən ibarətdir? Hələ deməli bu qadınların sosial ictimai həyatda yer tutması uğrunda mübarizə tarixi bir hadisədir. Tarixdə gələn məsələdir, amma 100 illər öncə bu təşkilatlanmış bir proses formasına keçdi və nəhayət ki ilk uğurlar da əldə olundu və 8 mart kimi bir deməli bayram ortalığa çıxdı. Amma proses tamamlanımı xeyr, bu gün də davam edir. Və mən bir neçə nümunə gətirmək istəyirəm. Bugün bütün qlobal beynəlxalq təşkilatların hədəflərində dünyada gender bərabərliyinə nail olunması üçün proqramlar var. Məsələn, götürək BMT-ni. BMT-nin dayanıqlı inkişaf məqsədləri 2030 proqramı var. Proqramın əsas hədəflərindən biri dünyada gender bərabərliyinin təmin olunmasıdır.
Avropa Şurasının xüsusi strategiyası var. 2018-2023-cü illərdə gender bərabərliyinin təmin olması üzrə qlobal bir strategiyadır. Bu strategiyanın da mahiyyəti yenə də qadınların ictimai həyatda rolunun deməli, tanınması və onların bilik və bacarıqlarının tətbiqini realizə olunmasını ehtiva edən bir məsələdir. Nədən yaranır bu narahatçılıqlar? Niyə bu cür böyük proqramlar qəbul olunur? Mən də hamısını sadalamıram, ATT və başqa təşkilatları. Yəni, bütün təşkilatların proqramlarında gender bərabərin təmin olması və qadınların sosial-iştimai həyatda təmsilçinin təmin olması üçün xüsusi bir proqramlar keçilir. Şoham, qısaca deyirəm, bu deməli, həm Davos formunun hesabatları var, həm BMT-nin hesablamaları var, Avropa Şurasının hesablamaları var. 100 illər boyunca təşkilatlanmış formada mübarizə aparmasına baxmayaraq, bu gün də hələ qadınların ictimai siyasi sektorda və cəmiyyətin bütün belə deyək ki, bölmələrində bərabər təmsilçiliyinə hələ də nail olunmayıb. Yəni, təqribən statistika belə götürülür ki, deməli, qadınların bu sahədə təmsilçiliyi 31% təqribən civarında götürülür, qalan 69% belə deyək ki, kişilərin təmsilçiliyidir. Gender bərabərliyinin təmin olunması, qadın hüquqlarının bərpa olunması, təmin olunması bu bir tərəfdən baxanda mədəni bir hadisədir, sosial bir hadisədir, amma digər tərəfdən də əsasında iqtisadi amillər dayanan bir prosesdir. Mən yenə Davos fondan və BMT-dən bir misal gətirmək istəyirəm. Deyirlər ki, əgər dünyada gender bərabərliyini tamamilə təmin etmək mümkün olarsa, dünyada ümumdaxili məhsulu indiki mərhələdən təqribən 5 milyard dollar məbləğində artırıb önə aparmaq mümkündür. Baxın, görün, dünyada nə qədər böyük nailiyyətlərə deməli, malik olmaq mümkündür. Bu da onu göstərir ki, qadınların ictimai, siyasi, iqtisadi və digər sahələrdə bərabər təmsilçinə nail olmaq lazımdır, bu vacibdir. Qeyd etdiyim kimi, bir tərəfdən bu mədəni bir hadisədirsə, digər tərəfdən də iqtisadi, sosial inkişafı özündə ehtiva edən bir prosesdir. Amma təəssüf ki, hələ də buna nail olmaq mümkün olmayıb. Qlobal səviyyədə söhbət gedir. Amma bu hesablamalar, bu indekslər qlobal səviyyədə hazırlansa da, vurğulayım ki, ayrı-ayrı ölkələrdə, vəziyyətlərdə fərqliliklər var. Mən o baxımdan gəlmək istəyirəm Azərbaycanın üzərinə və cənab prezidentin siz çıxışından misal dediniz. Mən o məsələni vurğulamaq istəyirəm. Çünki xanım, deməli, cənab prezidentin təbriki tərsə təbrik naminə deyilmiş bir söz deyil. Eyni zamanda Azərbaycanda gender bərabərliyinin təmin olunması və qadın hüquqlarının tanınması üçün bütün zəruri olan addımlar atılıb. Bunların əksəriyyəti də cənab prezidentin fəaliyyəti dövrünə deməli, təsadüf edir. Bildirmək istəyirəm ki, Azərbaycanda qlobal səviyyədə mövcud olan gender bərabərliyini ehtiva edən bütün beynəlxalq konvensiyalara, demək olar ki, 95%-dən çoxu ratifikasiya olunur və Azərbaycanda onlar tətbiq olunurlar. Bir neçə deməli, konvensiyalar qalıb ki, məsələn, İstanbul konvensiyasıdır və başqaları da bunların da üzərində iş gedir. Yəqin ki, onlar da milli şəraitə uyğunlaşdırılmaqla onların da ratifikasiya olunmasına nail olunacaq. Azərbaycanda mühüm məsələlərdən biri, deməli, deməli, qadınların ictimai siyasi sektorda idarəçilikdə təmsilçini təmin etmək üçün tətbiq olunan kvotalardır. Bilirsiniz ki, Milli Məclisin özündə, icra hakimiyyətlərində və başqa yerlərdə xüsusi kvotalar təyin olunur ki, orada da məhz qadınların iştirakçılığını deməli, nəzərdə tutur. Bugün bizim Milli Məclisə baxın, orada sədirdən tutmuş, deməli, müəyyən o saylara qədər bizim qadınlarımız orada təmsil olunurlar. Eyni zamanda cənab prezident daha bir nümunə göstərdi. Azərbaycanda vitse prezident postunda da yenə təmsilçilik. Cənab prezidentiniz bilirsiniz ki, sərəncamı ilə Mehriban xanım Əliyeviyə, bu da qadın olaraq, deməli, vitse prezidenti kimi ən yüksək postlardan birində təmsil olunur. Nazirliklərə, komitələrə, icra strukturlarına baxanda kifayət qədər orada Azərbaycanda qadınların təmsilçiliyini görürük ki, bunlar da bayaq vurguladığımız məqam kimi, yəni cənab prezidentin bu dövrdə qlobal çağırışlara deməli, effektiv, operativ reaksiya verməsinin onların nümunəvi olanlarının Azərbaycanda tətbiq olunmasına göstərdiyi səylərin nəticəsidir. Amma ümumilikdə götürəndə Azərbaycan mentalitetində həmişə qadına xüsusi bir hörmət olub, qadına bir xüsusi rol tanınıb.
Və Allah verdi müəllim sadaladı mən artıq demək istəmirəm. Yəni bizim folklorumuza, mifologiyamıza baxanda, dastanlarımıza baxanda biz oradan bayaq Burlaq xatından gətirdik. Yəni bir tərəfdə Qazan xan kimi şah obrazı varsa, bir tərəfdən tutaq ki Dədə Qorqud obrazı varsa, digər tərəfdə də bir Burlaq xatın obrazı var. Ondan sonra ki ədəbiyyatımızda Məsədi Gəncəvi bir rolu və obrazı var. Növbəti mərhələlərdə Sara xatun kimi bizim diplomatlarımız var. Yəni orta əsrlərdə bir qadın diplomatı yetişdirmək, ortaya çıxartmaq hər xalqa nəsib olan məsələlər deyildi ki, bunu da Azərbaycan xalqı bacarmışdı. Növbəti mərhələlərə baxanda nəhayət gəlib demokratik respublika, bilirsiniz ki, Azərbaycan Demokratik Cumhuriyyəti 20-ci illərdə şərqdə ilk dövlətdir ki, qadına seçim hüququ verir, eyni zamanda təkcə şərq və müsəlman aləmində deyil, Allah verdi mən də yəqin təsdiq edər bu. Avropanın özündə bir çox dövlətləri qabaqlamış addımdır ki, Azərbaycanda ilk dəfə bu demokratik respublikada deməli qadınlara seçilmək hüququ verildi. Proses davam edir. Yaxşı ki, bizdə bu varislik məsələsi var və cənab prezident başda olmaqla Azərbaycan dövləti qadın hüquqlarının o gender bərabərliyinin təmin olunması üçün lazım olan bütün prosedurları həyata keçirirlər, prosedurları yürüdürlər və ümid etmək istəyirik ki, bu məsələlərdə də böyük nailiyyətlər qazanılır və qazanmaqda davam edəcək. İndi mən istəyirəm yoldaşlar da fikrini desin, növbəti mərhələlərdə praktiki baxımdan bu gender bərabərliyinin təmin olmasına vəziyyətinə yerdədir. O barədə də müəyyən fikirlər var ki, onları çatdıracaq. Buyurun. Aydındır. Elmar müəllim, bayaq da söylədim, bugünkü günü biz hərbçi analarımızı unutmamalıyıq. Və qeyd etmək istərdim ki, Elmarın çox gözəl anası var, çox ziyalı bir xanımdır, Solmaz xanım. Efir vasitəsilə Solmaz xanım, sizi də ürəkdən təbrik edirəm. Sizinlə fəxr duyuruq, fəxr duyuruq ki, bax, bu cür iqidlər yetişdirmişsiniz. Mənim üçün çox xoş oldu ki, sizin övladınız bugünkü efirimizdə iştirak edir, var olasınız. Cənab Prezident də məhz siz anaları unutmadı. Məktubda da qeyd olundu ki, müharibədə iştirak edənlər, müharibə üçün vətən müharibəsində qəhrəmancasına döyüşən əsgər anaları bax, sizi unutmadı, sizi təbrik etdi. İstərdim, Elmar, sizi də eşidim. Həmkarlarım çox gözəl çıxışlar etdi, yəni qadın hüquqlarından danışdılar. Yəni, ancaq mən başqa tərəfdən baxacam bu işlərə. Bugün bura gəlməmişdən öncə mən Şəhidlər Xiyabanında oldum və bugün şəhidimiz Qoşqar Hacıyevin doğum günü idi və onun anası ziyarətdə idi. Mən düşünürdüm ki, mən bu canlı efirdə qadınlarımızın bayramını necə təbrik edəcəm, hansı baxımdan yanaşacam və özümdə bir düşüncə axtardım ki, hara bir zəncir kimi bağlanım ki, çıxış edim. Çünki bizi baxıb dinləyənlər hər kəs də bizim danışığımızı olduğu kimi qavramır. Onların qavrayan dildən başa salmalıyım. Və bugün cənab prezidentin çıxışını ki, siz burada təkrarən oxudunuz, mən qürur duydum. Mən həqiqətən bunu başqa şey üçün demirəm. Qürur duydum ki, bugün bütün qadınların simasında şəhid anaları, şəhid olmuş zabitlərin həyat yoldaşları, əsgərlərimizin bacıları və bu sağlamlığını itirmiş sağlamlığı bizim qazilərin, ailələri, onların timsalında Azərbaycan xalqının qadınlarını bəli, təbrik bəli, etdi. Doğru. Və bu mənə çıxışımda bir yol göstərdi ki, bugün bəli, biz qeyd etməli. Mənə çox belə paxıllıq hissi ilə gəlir mənim bəzi Avropa sözlərini eşidəndə. Avropa qadınları və dünya Avropa ölkələrinin bütün Amerika Birləşmiş Ştatları, Yaponiya kimi müasir, Rusiya kimi müasir ölkə güclü dövlətlər bizim 44 günlük müharibədə qadınlarımızın videolarına, telekanallardan izlədilər. Bu bütün kəşfiyyat məlumatlarında qeyd edilib ki, bu millətin qadını şəhid övladını çiynində, şəhid bacısı qardaşını çiynində, şəhid həyat yoldaşı ərini çiynində apardı. Bu bizim türkçülüyümüzün mentalitetidir. Məhz son 20 ildə dünyaya sülh gətirən Türk birliyi, bax Pakistan, Azərbaycan, Türkiyə, bu xalqların birliyi Türk qadınının obrazını üzə gətirdi. Bizim öz bayramımız olmalıdır. Bizim bayramımız elə bax qələbəmizin bayramıdır. Bu analarımızın bayramıdır. Və mən qeyd etmək istəyirəm ki, həmkarlarım hər ikisi ad çəkdi. Eramızdan əvvəl 6-cı minillikdə Tomris. Tomris Sak tayfalarının padşahı olub. Və o ana kimi an olub, sərkərdə kimi sərkərdə. Və bugün şəhid anası ki, oğlunun cənazəsinə girir, Tomris də öz övladını məhz Farsiya dövlətinin döyüşündə şəhid etdi və oğlunun
dəyişilməməsinə və onun tutulması ilə girovuna, ona qoyulan şərtə razı olmayıb Azərbaycan dövlətini yaşatdı. Amma bu gün ermənilər həmin onu sakı gödüb arsaq ediblər. Məsələ budur. Mən bütün qadınlarımızı təbrik edirəm. Bu gün dünyanın mərkəzinə səs salan Məhəmməd Sultan Fatih Sara Xatun əlindən öpərək anamız deyib bizim. Bu bütün bu prototiplər bir-biri ilə bağlıdır. Hərçənd ki bizim dövlətçiliyimizdə də bu sahə var. Bugün bizim qələbəmizin əsas məhsini Avropanın mərkəzində, İtaliyanın mərkəzində Azərbaycançılığı təbliğ edən Mehriban xanımın siyasəti var. Bu hamısı bir kompleksdir. Bu dövlətimizin apardığı işdir. Amma mənim əsas çıxış etdiyim məhzim bu gün bizə efirlərdən baxan, bu gün onların təbrikləri, doğmaları tərəfindən olmayan xanımlar üçündür. Analar üçün. Mən onların yəni qarşısında baş əyirəm, biz çıxışlarımızı davam edəcəyik və o qadınlar, o analar bilsin ki, biz kişilər siz bura yığmaqda əsas bir prioritet qoyaq xalqımızın qabağına. Bugün Azərbaycan qadının formalaşmasında, onun xoşbəxt olmasında, onun gözəl ana, gözəl həyat yoldaşı olmasında biz kişilər övladlarımızı düzgün tərbiyə etməliyik. Oğlan uşaqlarını düzgün öyrətməli, Azərbaycan qadınının kimliyini, mənəviyyatını, dəyərini üstün tutmağa, onun çətin məqamında, onun istismarına yol verməmək, onun təhsilinə kömək eləmək. Hacı Zeynalabdin Tağıyev qızlar gimnaziyası açdı. Bizim dəyərlərimiz nə qədər yüksəkdir? Bizim döyüşənlərin yanında, birinci Qarabağ savaşında ərl-arvad döyüşənlərimiz olub bizim, Həcər nigarımız olub bizim. Yəni, bizim öz qadınımız dünyada yoxdur. Bizim öz analarımız dünyada yoxdur. 93-cü il iyun ayın 15-i mənim anam dedi ki, Ulu Öndər çağırış edir, gedin. Biz Sumqayıtdan Bakıya piyada getdik iki qardaşım, mən onda gənc idim. Bizim analardan yoxdur. Bu bizim 8 mart dediyimiz bizim qadınımız dünyanın birinci qadınıdır. Mən ona görə bugün sevindim ki, mən cənab prezidentin o çıxışındakı milli mənəvi dəyərlərin möhürünü vurdu və öz təbrikində bütün Azərbaycan ictimaiyyətinə, bütün Türk dünyasına, bütün dünya xanımlarına bildirdi ki, ən əziz qadın mənim Azərbaycan qadınımdır. Bəli, tamamilə doğrudur. Ramil, sizə eşidək, buyurun. Çox sağ olun. Əslində, belə deyim də, hərbiçi qardaşımız o qədər gözəl danışdı ki, yəni, həqiqətən də mən şəxsə bir hüquqşünas kimi ləzzət aldım. Niyəsə Azərbaycan qadını tarixin bütün mərhələlərində həmişə belə deyim də Azərbaycan kişisinin həm yanında olub, həm arxasında durubdu. Çünki bildiyiniz kimi bir el misalı var. Deyir ki, uğurlu kişinin arxasında uğurlu bir qadın dayanır, ağıllı bir qadın dayanır. Və bu günlərin Türk ulusunun əslində formalaşması, bilirsiniz, türklər köçəri tayfaları olublar və onlar, yəni bizim babalarımız Altaylardan ta Avropaya qədər belə deyim də, at ilxıları ilə köçəri formada döyüşə-döyüşə o torpaqları ki istila eləyiblər, o torpaqları ki götürüblər, oraları ki ədalət gətiriblər, oralarda ki zəfər çalıblar. Onların həyat yoldaşları, onların anaları hər zaman onların yanında olubdur. Və əlbəttə ki, bir kişinin döyüşdə, məsəl üçün, məsələn, adi bir elementar bir müqayisə gətirəcəm. Məsələn, Ərəb istilaları Ərəbistandan çıxırdı. Çox qısa bir zamanda, 20 il, 30 il geri qayıdırdılar təzədən Ərəbistana. Amma Türk ulusundakı sərkərdələr yüzilliklər boyu Altaylardan ta, belə deyim də, Qərbi Avropanın mərkəzinə qədər gedib çıxmışdılar. Yüzilliklər boyu nəyə görə? Çünki onun yanında bir qadın, belə deyim də, rolu oynayan bir qadın var idi. Mən Azərbaycan xanımını son dərəcə, yəni Azərbaycan qadını son dərəcə dəyərli həm də ona görə hesab eləyirəm ki, bilirsiniz, Azərbaycan qadını şəxsiyyət kimi çox elastikidir, sözün yaxşı mənasında. Tarixin hər bir dönəmi üçün o qadın o dönəmin tələblərinə görə özünün övladlarını tərbiyələndirə bilibdir. Özünün övladlarını formalaşdıra bilibdir, təhsil verə bilibdir. Onların bir şəxsiyyət kimi irəli çıxmasına təkan veribdir. Məsələn, indi düzdür, bu 8 mart Qadınlar gününü, bilirsiniz, Alman Clara Setkin ilə əlaqələndirirlər və sırf 1857-ci ildə New York hadisələri, mən bundan bağlı qısa arayış verməyi düşünürdüm, amma söhbət açılmışkən deyim. 1857-ci ildə New Yorkda baş vermiş və qadınların
sırf işçi olarak kişilerden daha aşağı maaş almalarından və eyni zamanda belə deyim də daha çox işlədilmələrinə daha çox etiraz etdiklərindən dolayı bilirsiniz bu tekstil fabrikində başlanmış bir yəni tikiş fabrikində başlanmış bir belə deyim də üsyan oldu, bir qadın yürüyüşü oldu. Nəticə itibarıyla bunun belə deyim də 50 il sonra hardasa aşağı yuxarı yarım əsr sonra təxmini və nəticələri çıxdı ortaya. Çünki həmin o Alman kommunist qadın olan Clara Setkin ortaya yenidən çıxdı və nəticə itibarıyla bilirsiniz o burada da bir tarixin bir ironiyası vardı. 1857-ci ilin mart ayında deməli New York'da hadisələr baş verir, amma may ayında Clara Setkin özü dünyaya gəlir və 50 il sonra həmin o qadın hərəkatı 1910-cu ildə. Bəli, qadın hərəkatının önünə keçir və qadınların haqqları uğrunda. Baxın harda Avropada qadınların haqqları uğrunda artıq belə deyim də mübarizəyə başlayır. Və mənim bir hüquqşünas kimi araşdırmam nəticəsində mən bunu çox böyük qürur hissi ilə deyirəm ki, həmin o qadın Clara Setkin 1924-cü ildə Əli Bayramov adına mədəniyyət evində azərbaycanlı qadınlarla görüşən zaman orada çox gözəl belə bir ifadə işlədir. Deyir ki, mən bilməzdim ki, Azərbaycan şərq qadını, Azərbaycan demir, daha çox şərq qadını deyir. Şərq qadını bu qədər yeniliklərə, bu qədər təhsilə, bu qədər hüquqlar uğrunda mücadiləyə açıqdır və sərrastdır. Siz təsəvvürünüzə gətirin və sonda o həmin o xanımlarla belə deyim də şəkil çəkdirir və özünün Qafqaza dair bir kitab çap elətdirir. O kitabda da Azərbaycan qadınına xüsusi bir vurğu vurur. Azərbaycan qadınları bəyəxlarım Müşfiq bəy çox gözəl qeyd elədi. Azərbaycan şərqdə ilk dövlət oldu ki, qadınlarına, belə deyim də, qadın cinsindən olan nümayəndələrinə, vətəndaşlarına seçmək və seçilmək hüququ verdi. Düzdür, bundan Azərbaycan qadını istifadə edə bilmədi. Çünki o vaxtın siyasi vəziyyəti son dərəcə həssas və gərgin idi. Hətta adi seçkilərin keçirilməsi belə ciddi problem. Amma biz ən azından bu hüquqların olduğuna işarə verdik və bunu önə çıxartdıq. Nəticə etibarilə, uzağa getməyək, qardaş Türkiyədən danışır, mən indi hüquq sahəsində daha çox fırça vuracağım. Azərbaycan mütəfəkkiri Əhməd bəy Ağoğlu bütün günü xalqın belə deyim də, öyrədilməsi, ziyalılaşdırılması, təlim tərbiyəsi ilə bağlı ideyalarla çıxış eləyirdi. Amma onun evdə onun övladları ilə məşğul olan bir xanımı var idi və nəticədə Azərbaycanın qadını Süreyya Ağaoğlu Türkiyədə ilk qadın avukat olaraq ortaya çıxır. Siz təsəvvürünüzə gətirin, İstanbul Barosu bugünlərin bunu, Türkiyə Barolar Birliyi bugünlərin bunu xüsusi fəxarətlə qeyd edirlər ki, Süreyya Ağaoğlu Türkiyənin ilk qadın avukatı, yəni vəkili Azərbaycan kökənlidir. Yəni deməyim odur ki, Azərbaycan qadını tarixin hər mərhələsində vətəndaşın inkişafı ilə, təlim tərbiyəsi ilə və təhsili ilə məşğul olubdur. Buna Hüseyin Cavid xüsusi bir, belə deyim də, rəng qatır özünün sözləri ilə. Deyir ki, sürüklənən bəşəriyyət qadınla yüksələcək. Qadınla yüksələcək. Yəni, deməklə belə çıxır ki, yəni, qadının təbəssümü, qadının yüksəlişi, qadının təhsili son dərəcə bir cəmiyyətin, belə deyim də, inkişafına və son dərəcə cəmiyyətin mariflənməsinə gətirib çıxardır. Bu günlərində bütün əksikliklərə baxmayaraq, Müşfiq müəllimin sözündə həqiqət var, artıq dövlət, hökumət, belə deyim də, qadınların siyasi proseslərə cəlb olunmasından yana 2004-2014-cü illər aralığında hər bir icra hakimiyyəti aparatına qadın mavinlərin, bunlar daha çox humanitar sahələrdə təmsil olunan, belə deyim də, qadın mavinlərin cəlb olunması, eyni zamanda Azərbaycan icra hakimiyyəti strukturlarında, yəni ki, şəhər rayon icra hakimiyyətlərində yeganə bir qadın icra başçımız var. O da Abşeron rayonundan, Abşeron rayon icra hakimiyyətinin başçısıdır. Milli Məclisdə də Azərbaycan bəli, orada xüsusi bir kvota il bə il artır. Mən sadəcə çox istəyərdim ki, bu, belə deyim də, icra başçıları, məsələn, bələdiyyə strukturlarında qadınlar çox, belə deyim də, düzdür,
istədiyimiz say kvotasına yetişməsə belə, amma il bə il hər bələdiyyə seçkilərində biz qadın namizədlərin saylarının artdığını görürük və o bələdiyyə institutlarında da qadınların belə deyim də çoxaldığını görürük. Ümumiyyətcə nə qədər mən hüquqşünas kimi xüsusi bir qadın hüquqlarının təbliği və qadın hüquqlarının belə deyim də ayrıca bir təsnif olaraq təqdim olunmasının əleyhinə olsam da sırf ayrı seçkilik baxımından bu günlərim həssas vəziyyət onu şərtləndirir və tələb eləyir ki, qadın hüquqları ayrıca öyrənilməli, qadın hüquqları ilə bağlı ayrıca danışılmalıdır. Çünki ciddi problemlər var, bilirsiniz, biz bununla bağlı sizin verilişlərinizdə çoxlu müzakirələr eləmişik. Qadınların erkən nikaha cəlb olunmasıdır, qadın cinsindən olan bizim balalarımızın erkən təhsildən yayındırmalarının olmasıdır və s. və ilaxıra. Bu günlərin problemi var mı? Var. Bu günlərin bu problemin həlli istiqamətində işlər gedirmi? Gedir. Yavaş-yavaş, yaxşı işlər yavaş-yavaş görülür. Yavaş-yavaş bunların hamısı, ümid eləyirəm ki, inşallah aradan qaldırılacaq və biz bu günlərin daha xoşbəxt Azərbaycan qadını gələcək illərdə görəcəyik. İnşallah, təşəkkür edirəm, çox sağ olun. Mən bayaq da qeyd etdim, 44 günlük müharibədə Azərbaycan qadını bir daha özünü göstərdi, öz simasını göstərdi. Özünü dünyaya təqdim etdi. Bütün dünyanın diqqət mərkəzi Azərbaycanda olduğu zaman, eyni zamanda Azərbaycan qadının mərdliyi də ön plana çəkildi. Mən heç vaxt müqayisə etməmişəm. Amma bugün az da olsa istəməzdim, amma ehtiyac var müqayisəyə. Belə ki, Azərbaycanın birinci xanım, Mehriban xanım Əliyeva. 44 günlük müharibə dövründə özünüz gördünüz ki, hansı addımları attı. Twitter səhifələrindən həmişə münasibətin bildirib. Bəli, tamamilə doğrudur. Əgər Azərbaycan qadını yaralanmış əskərlərin yanında ikən, onlarla görüşərkən, onların problemləri ilə maraqlanarkən, hətta onlardan ayrılarkən o göz yaşlarını, o hisslərini gizlətmək üçün eynəyini taxır ki, yəni bunu görən olmasın. O ürək yanmasa gözdən yaş gəlməz, belə bir söz var. Bax, bunlar, üzr istəyirəm, biz bunları gördük. Amma Paşinyanın həyat yoldaşı əlində silah fotosesi etdi. Bundan əlavə, pandemiya... Üzür yerində, əlində telefon. Bəli, üzür yerində, əlində telefon. Bundan əlavə, bizim birinci xanımımız ən yüksək tribunalardan belə müxtəlif dillərdə sərbəst danışaraq Azərbaycan həqiqiyyətlərini dünyaya çatdırdığı halda Paşinyanın həyat yoldaşı, belə deyərdim, özünü idarə etməyə, edə bilməyə görüntüləri yayındı bütün dünyaya. Azərbaycan xanımı öz ailəsi ilə birgə, Azərbaycanın dilbər güşəsi olan Qarabağımızda, çay süfrəsində əyləşərkən və o sevincini bölüşməyini biz gördük. Amma erməni xanımını isə tam fərqli bir formada gördük. Tam fərqli bir formada. Qaçarkən, gizlənərkən Azərbaycan xanımı həqiqəti dünyaya çatdırır. Onlar isə yalanı demək istəyirlər. Amma yalan əyaq tutur, yeriyə bilmir. Pandemiya dövründə yaşayırıq. Pandemiyanın ilk günlərindən Azərbaycanın birinci xanımı ölkə əhalisinə müraciət etdi. Yadınızı salın, müraciətdə nələr deyilirdi? Mən bir ana kimi, bir bacı kimi sizə müraciət edirəm. Azərbaycan xanımı hər zaman öz xalqının, öz vətəndaşının yanında olduğunu gördük. Amma onlar isə hər zaman qorxudan qaçdığını gördük. Bunlar hamısı dünyanın diqqətindən yayınmaya bilməzdi. Hamısını dünya görürdü. Dünya görürdü, Azərbaycanı da görürdü, Ermənistanı da görürdü. Düzdür mü Allah verdi mənim? Şübhəsiz. Bu siyahını daha da uzaqlayalım. Bəli, bəli. Azərbaycan xanımı anasını, atasını itirmiş övladların yanında oldu, uşaqların yanında oldu. İndi pandemiya dövrüdür. Pandemiyadan öncə, yadınıza salın, dəfələrlə Azərbaycan xanımı o uşaqların yanında olub, onların başına sığal çəkib, onların problemləri ilə maraqlanıb, onlar üçün tədbirlər keçib, onlar üçün yardımlar edib. Bunu Azərbaycanın birinci xanımı edirib. Biz də baxırıq ona, ondan götürürük. Azərbaycanın birinci xanımı, Azərbaycanın ən ucqar kəndlərində belə məktəblərin tikilməsi ilə bağlı göstərişlər verdi. Çünki söylədi ki, bu
bizim sabahımızdır bu uşaqlar. Bizim sabahımız savadlı nəslin əlində olmalıdır. Amma Ermənistan tərəfə baxanda biz orada görürük ki, bizim məktəb torpaqlarımızdan yox. Qaçarkən hətta məktəbləri belə yandırırlar. Bax, biz bunun da şahidi olduq. Bunun siyasi çox, bu barədə çox danışmaq olar. Müqayisə olunacaq, mümkün deyil də müqayisə etmək. Bu bizik, biz azərbaycanlıyıq və bu bizim ürəyimizdir, bu bizim dünyaya baxan gözümüzdür. Biz belə tərbiyə almışıq, biz belə götürmüşük evdən. Bunu birinci xanım edir, biz də o xanıma baxıb götürürük. Düzdürmü? Şübhəsiz elədi. Könül xanım, siz düzgün müqayisə aparırsınız. Və bu müqayisə mənə belə gəlir ki, örnəkdir. Həm də örnək müqayisədir. Azərbaycan qadını bu günləri Azərbaycan kişisinin dayağıdır. Ondan birlikdədir. Bu, siz gözəl qeyd elədiniz ki, bu cənab prezidentin və onun xanımının timsalında necə gözəl görünür. Biz həmişə onu onları bir yerdə gördük. Bəli. Əskərlərlə görüşdə də bir yerdə gördük. Cəbhə bölgələrinə gedəndə o orada işğaldan azad olmuş torpaqlarımıza gedəndə hamısını bir yerdə gördük. Bu bilirsiniz, bu amma unutmayaq ki bu ora bizim o torpaqlara getməyimiz də təhlükəlidir. Bəli, amma amma bununla bərabər bəli Azərbaycan qadını sübut eləmək istəyir ki bəli biz həmişə kişilərin yanındayıq, kişilərə dayağıq və kişilərlə birgə addımlayırıq. İndi bizim hüquqşünas, ailəmizlə birgə. Bəli, bizim hörmətli hüquqşünasımız çox gözəl məsələlərə toxundu və mənim fikrimə bir yenə o tarix gəldi, durdu gözümüzün qabağında və elə hörmətli hüquqşünasımız da misal gətirdiyi insanların demək olar ki, əksəriyyəti məhz Qarabağdandır. Bu Əhməd Bəyağoğlu Şuşadandır. Onun Şuşa əsillidir, onu, o Sürəyya xanımdadır, Şuşadandırlar. Və mən Bərdəli Nüşabə xanımına misal gətirmək istəyirəm. Bilirsiniz ki, Nizami Gəncəvi İskəndərnamə əsərində onu vəsf edib. Obrazıdır. Bəli, obraz kimi yaradıb. Orada göstərir ki, həmin o İskəndər gəlir Bərdəyə və Bərdədə bu Nüşabə xanım qonağı olur. Və Nüşabə xanımın qonağı olanda Nüşabə onun qabağına demək ki, yemək əvəzinə bilirsiniz də daş-qaş filan qızıl-gümüş qor eləyir və yemək gətirir və açılanda yemək məlum olur ki, bu daş-qaşdır. Sonra İskəndər soruşur, bu nədir? Deyir, bəs bütün dünyada siz bunun üçün vuruşmursunuz. Yəni, bunun üçün vuruşursunuz siz. Mən də ona görə bu daş-qaşı. Yəni, bizim qadınlar həm də müdürüş qadınlardır. Bəli. Müdürüş analardır. Yəni, bu müdürüş analar, müdürüş qadınlar sayəsində mənə belə gəlir ki, bizim uğurlarımız təmin olunur bütün sahələrdə. Bilirsiniz, ana şübhəsiz ki, bu birmənalı olaraq ailədə uşaqların tərbiyəsində xüsusilə böyük rol oynayır. Ana ailədə əgər nizam-intizamın yaradılmasından tutmuş, yəni o ab-havanın yaradılmasından tutmuş, o uşaqların tərbiyəsinə qədər o elə bir, demək, gözəl bir aura yaradır ki, həmin o uşaqlar gələcəkdə, istər oğlan olsun, istər qız olsun, onlar gələcəkdə Azərbaycan xalqını layiqincə təmsil eləməyə qadir insanlar olurlar. Bax, Azərbaycan qadını budur. Azərbaycan qadını mənə belə gəlir ki, burada qeyd olundu, həqiqətən fədakar qadın. Azərbaycan qadını həm ailədə öz işini görə bilir, həm də ictimai həyatda öz işini görə bilir. Yəni, bunların hamısını özündə o hər ikisini uğurla yerinə yetirə bilir. Bu, sübut olunmuş bir şeydir. Bizim analar ona görə hər bir hörmətə, qiymətə layiq analardır. Bəli, təşəkkür edirəm. Buyurun, sizi dinləyək. Şöxan, əslində siz danışa-danışa sual verə-verə və müəllim danışa-danışa məndə bir maraqlı ideyalar doğdu. Söhbət nədən gedir? Bugün biz qadın hüquqlarından, qadın haqlarından, gender bərabərliyindən və danışırıq, amma bütün sahələrdə olduğu kimi bu məsələnin özündə də müəyyən dilemmalar var, müəyyən cavabı tapılmamış suallar var. Və o suallara cavab tapılmayınca bu günləri dünyada bir çox problemli situasiyalar üzə çıxır. Və
Bunlardan biri nədir? Məsələn, bugün qadın hüquqları və gender bərabərliyi deyiləndə tamamilə nə nəzərdə tutulur? Bu, ümumilikdə qadının qadınlığının inkar olunmasıdırmı? Yoxsa bir sosial cins olaraq müəyyən hüquqlarının tanınmasıdır? Buna uyğun olaraq da müəyyən o feminist hərəkətlər çıxır, ifrata varan digər cərəyanlar ortalığa çıxır ki, bu da cəmiyyətdə nizamın, intizamın pozulmasına yol açan proseslərdir. Gəlin, baxaq bir gün. Məsələn, o gender bərabərliyi, qadın hüquqları deyəndə o yanlış cərəyanlar bugün elə bir vəziyyət yaranıb ki, dünyanın əksər ölkələrində, xüsusilə mədəni inkişaf etmiş ölkələrdə, Avropa ölkələrində ailə institutunun dağılması prosesi gedir. Əslində götürəndə gender bərabərliyi, bu qadın hüquqlarının tanınması, qadının anatomik və bioloji olaraq tanınmasını inkar etmir. Söhbət burada sosial mənada bərabərlikdən və hüquqların tanınmasından gedir. Amma yenə də bu sosial hüquqlar tanınsa belə, qadın haqları hüquq müstəvisində, qanun müstəvisində tanınsa belə, bioloji, anatomik baxımından qadın qadındır, belə deyək ki, kişi də kişidir. Və bunların hər birinin rolu ayrıca tövsif olunmalıdır, tanınmalıdır. Bu yanlışlıqlardan necə qurtarmaq lazımdır? Bu günləri Avropanın özündə müəyyən cərəyanlar var, müəyyən nəzəri disputlar gedir ki, bu proseslərdə vahid bir ortaq nöqtənin tanınması. Siz bu sualı verəndə mənim əslində fikrimə nə gəldi? Bunun bu sualların, bu günləri qlobal səviyyədə mövcud olan bu sualların, dilemaların cavabı əslində Azərbaycan mühitində verilib. Bu günləri siz misal gətirdiniz, tutaq ki, ölkədə ən yüksək posta, vitse prezident postunda təmsil olunan bir şəxs, bir insan, Mehriban xanım, eyni zamanda özünün o analıq duyğularını və analıq hislərini biruzə verir. Bir qadın olaraq özünün romantik duyğularını biruzə verir. Bir qadın olaraq qadın davranışlarını biruzə verir. Yəni, bu dünyaya göstərilir ki, yəni sosial sahədə qadın hüquqlarının tanınması, qadının hüquqlarının realizə olunması, onun bioloji və anatomik mənada qadınlıqdan imtina etməsi anlamına gəlmir. Yəni, qadın bir qadın kimi qadındır və yaxud bizim yoldaşlardan kimsə də dedi. Tutaq ki, Tomris bir tərəfdə sərkərdədir, bir tərəfdə dövlət başçısıdır, amma digər tərəfdə də bir oğul anasıdır və oğlunun tutaq ki, şəhid olunmasına görə göz yaş dökür. Bu gündə Mehriban xanım tutaq ki, bir tərəfdən dövlətin ən yüksək kürsüsündə təmsil olunur, vitse prezident postu tutur və dövlət idarəçiliyində iştirak edir. Digər tərəfdən də bir yaralı oğul görəndə, Azərbaycanın şəhid olmuş övladını, tutaq ki, əlil olmuş övladını görəndə, həm də bir qadın olaraq, bir ana olaraq göz yaşlarını axıdır. Bax, əslində mənə belə gəlir ki, dünyaya təqdim etmək lazım olan nümunələr bunlardır. Bu nümunələr təqdim olunmalıdır ki, o yanlış cərəyanların da qarşısı alınsın və belə deyək ki, yanlış istiqamətlərə aparmasın. Yox, bu cür nümunələr olmayacaqsa, təbii ki, ən ülvi belə deyək ki, proseslərin, o mübarizələrin özü də sonucda müəyyən neqativ amillərə gətirəcək. Bayaq bizim hüquqşünasımız danışanda burada yaxşı bir şey dedi. Dedi, tutaq ki, mən onun nümunə olaraq deyirəm ki, deyir, hətta yaxşı bir məsələ olsa da, olmasa da, mən onun tutaq ki, bu saat aparım. Buna əslində hüquqi dildə pozitiv diskriminasiya deyirlər. Də müəyyən o, bu insan nədir, qadın hüquqların tanınmasında da müəyyən orada o pozitiv diskriminasiyalar üzərində mübahisələr gedir. Məsələn, bu günləri mən olmuşam bu məclislərdə, təlim aparanda görmüşəm. Tutaq ki, siz bir Avropanın yanında xanımın əlindən bir şey yerə düşdü, Azərbaycan kişisi dərhal ondan qabaq əyilib, həmin götürüb verəcək. Amma bu ona, mən indiki anlamında onlara bir də baxırsan ki, Allah verdi məlum, negativ təsir göstərir. Deyək ki, məsələn, də burada nə fərqi var ki, kişi qadın, niyə sən tutaq ki, onu götürməsin? Və sonda bizim min illər vərdiş verdiyimiz bu nəzakət harada qaldı, etik qaydalar harada qaldı, digər məsələlər. Yəni, burada sən ona yaxşılıq göstərsən belə, bu, bunu o pozitiv diskriminasiya kimi başa düşür və hesab edir ki, burada biz ayrı seçkiliyə yol veririk. Ya tutaq ki, bu gün mübahisə gedir, bilirsiniz, indi tətbiq olunur, müəllim var, müəllimə var, hörmət mənasında. Deyir ki, ya burada bu ə hərfi özü bir diskriminasiya yaradır, ona da götürmək lazımdır, müəllim müəllim qalır ortalada tutaq ki. Yəni, belə müəyyən o dilematik mübahisələr var ki, bunlar həll olunmalıdır və o baxımdan hesab edirəm ki, Azərbaycanda yaşanan bu nümunələr dünyanı, belə deyək ki, çoxlu məşğul olan dilematik suallara cavab verməkdən ötürü çox gözəl bir nümunələrdir və hesab edirik ki, Azərbaycan prezidenti, Azərbaycanın vitse prezidenti, Azərbaycan xalqı ümumilikdə dünyaya bu sahədə bir çox yeni nümunələr, örnək olan nümunələr təqdim edə biləcək. Aydın da, buyurun sizi dinləyək. Hərbi qulluqçular və Mehriban xanım haqqında danışılanları əlavə etmək istəyirəm ki, siz onu çox gözəl qeyd elədiniz. Aprel döyüşlərində də Mehriban xanım məhz
qazilərlə görüş keçirdi və onlara yüksək texnologiyalı protezlər gətirdi. Onlara dedi, siz mənim qardaşlarımız. Amma müharibədən öncə avqust ayında mən bir paylaşım etdim. Polkovnik şəhidimiz Raqif Orucovun yoldaşı ilə Mehriban xanım və bir neçə şəhid ailələri görüş, şəhid ailələrin görüşü idi. Onlar yaxınlaşmışdı Mehriban xanıma. Həmin mənim səhifəmdə var, kim istəsə baxsın. Mehriban xanım şəhid ailələrin görüşü. Orada Mehriban xanım onlardan danışır və bu intiqamın, bu qisasın alacağını onlara deyir. Və sizin dediyiniz o əzim var ya, o döyüşkən əzim. Bəs Mehriban xanım da öz sayəsində o döyüşkən əzimini təbliğ etdi. Və iş gəldi, çıxdı, qadınlar nəyə bizim həyatımızda var? Məsələ budur. Gəlin biz buna, mən idealist fəlsifəsi ilə məşğul olaram. Niyə qadınlar məhz bizim həyatımıza gəldi? Çünki bilirsiniz ki, ilk öncə Adəm əleyhissalam var idi. Adəm əleyhissalam və Allah. Onlar bir yerdə söhbət edirdi. Mənim öz düşüncələrimə görə bütün bu müşrik müəllimin də, Allah verdi müəllimin də, hüquqşünas qardaşımızın da bütün düşüncələrinin kamil bir cavabı var. Bütün bizim yükümüzü, müharibələri, sevincimizi, xoşbaxtçılığımızı, övladlarımızı, bəzən biz həyatda olmayanda bizim yükümüzü çəkəcək bir qüvvə lazım idi. Allah bizim hər birimizdən kamil və uzaq görəndir. Və o qüvvə olaraq bu yükü o qadına yüklədi. Və bu dünyanın yükü, acısı, toyu, xeyri, şəri, hər bir şey qadın üzərindədir. Ona görə də qadınların Allah-u Teala gücünü daxili xəstəlik keçirmə baxımından, instiqbal, biz oturmuşuq, siz ayaq üstəsiz. Biz o qədər ayaq üstə dura bilmərik. Yəni, Allah-u Teala qadınımızı belə... Bəs eşitməmsiniz, qadın böyük qüvvədir. Qadın böyük qüvvədir. O nöqtəyə nəzərdən qadınlarımıza daha səbirlidirlər onsuz da, dözürlər biz kişilərə. Onlara bu yolda uğur və can sağlığı arz edək. Təşəkkürlər. Efir, biz canlı efirdəyik, hörmətli televiziya tamaşaçıları. Bir-birinin ardınca zənglər gəlir, arada bir telefona da baxıram. Hal-hazırda bizi Milli Məclisin deputatı Azər müəllim Badamov izləyir, təbrik edir. Bizi, məni təbrik elədi. Çox sağ olun Azər müəllim, minnətdaram sizə. Biz sizə böyük hörmətlə yanaşırıq, hər zaman diqqətlisiniz bizə qarşı. Təşəkkür edirəm və studiyamda olan bütün qonaqlara öz salamını yetirdi və söylədi ki, mən izləyirəm, Azərbaycan qadını Azərbaycan qadınıdır. Nida belə bir fikir söylədi. Təşəkkür edirəm Azər müəllim, minnətdaram sizə. Onu da təbrik edin, onun üzərinə də yeni məsuliyyət iş qoyuldu və bəli. Təbrik edirəm. Tamamilə doğrudur. Ümumiyyətlə, mən yeri gəlmişkən onu da qeyd edim ki, Azər müəllim, mən də sizin xanımınızı, sizin ətrafınızda olan bütün xanımları ürəkdən təbrik edirəm. Gün başlayar başlamaz, həddindən artıq çoxlu zənglər almışıq. Bax, efirimiz də canlı olduğu üçün bir-birinin ardınca zənglər gəlir. Mən onların bir qisminin adlarını çəkəcəm, çünki ehtiyac var, ona görə istəyirəm. Birinci istərdim Ramiz müəllim Hüseynovun adını çəkeyim. Dünya Müstəqil Televiziya Şirkətinin rəhbəri Ramiz müəllimin. Ramiz müəllim, çox sağ olun. Ramiz müəllim, səhər-səhər biz bütün Dünya Televiziyasında çalışan bütün xanımları bir araya topladı, bizim hamımızı təbrik elədi. Təşəkkür edirəm Ramiz müəllim, minnətdaram və o diqqətə görə sizə xüsusi təşəkkür etmək istəyirəm və söyləyirəm ki, bizim, şəxsən mən öz adımdan deyirəm ki, sizinlə bir işləmək, sizin rəhbəri etdiyiniz şirkətdə çalışmaq mənə zövq verir. Çox sağ olun, var olun. İlham Namik Kemal, Azərbaycan Respublikasının xalq artisti, hal-hazırda bizi izləyir, təbrik edib, çox sağ olun, çox sağ olun, təşəkkür edirəm, böyük sənətkarsınız, Allah sizə can sağlığı versin. Elman Nəsirov, siyasi elmlər doktoru, professor, Milli Məclisin deputatı, Elman müəllim, təşəkkür edirəm, mən də sizin doğmalarınızı ürəkdən təbrik edirəm. Tahir Rızaev, Milli Məclisin deputatı, Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri Tahir müəllim, təşəkkür edirəm, çox sağ olun, minnətdaram sizə, var olasınız, diqqətinizə görə minnətdaram. Vüqar İskəndərov, Milli Məclisin deputatı, təşəkkür edirəm Vüqar müəllim, minnətdaram sizə. Yeri gəlmişkən söyləyim ki, Azər müəllim də, Vüqar müəllim də bugünlərdə Dünya Televiziyasında olacaqlar, DTV Aktual verilişində iştirak edəcəklər, təşəkkürlər sizə. Müşfiq müəllim Məmmədli, çox sağ olun Müşfiq müəllim. Müşfiq müəllim bugün bizimlə birgə idi. Təşəkkür edirəm, canlı-canlı gəldi, bizlə görüşdü və söylədi təşəkkür, bayramımızı təbrik elədi. Biz də öz təşəkkürümüzü bildirdik. Razi müəllim Nurullayev, çox sağ olun Razi müəllim, diqqətinizə görə.
Minnətdaram, fərqli çıxışlarınız olur, maraqlı çıxışlarınız olur. Minnətdaram, Milli Məclisin deputatı. Bəxtiyar Qaracan, Teleradio Şurasının üzvü, tanımış telejurnalist və mənim müəllimim. Məhz televiziyaya gətirən bir şəxs. Bəxtiyar müəllim, minnətdaram sizə, çox sağ olun, diqqətinizə görə təşəkkür edirəm. Cavid Osmanov, Milli Məclisin deputatı. Cavid müəllim, çox sağ olun, təşəkkürlər. Nurlan Aslanov, Konfu Federasiyasının prezidenti. Nurlan müəllim, sizə də dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Bu günlərdə sizin rəhbərlik etdiyiniz federasiyanın bir neçə nümayəndəsi, öndə gedən nümayəndəsi efirimizdə olacaqlar, iştirak edəcəklər. Azərbaycan idman ölkəsi kimi tanınır və sizin kimi idmançılarla biz fəxr edirik. Fəxr edirik ona görə ki, siz, məhz bizim bayrağımızı ucaldırsınız, himnimizi səsləndirirsiniz. Vətən müharibəsində də bizim idmançılar öndə gedənlərdən oldu. Allah sizi var eləsin. Anar Şxəliyev, Anar müəllimi də bizim dostumuzdur. Anar, çox sağ olun. Anar müəllim polis işçisidir. Yasamal rayonun 26-cı polis bölməsinin sədr müavinidir. Çox sağ olun, Anar müəllim. Minnətdaram. Mən də sizin ətrafınızda, ailənizdə olan xanımları ürəkdən təbrik edirəm. Amid Əliyev. Amid Əliyev politoloqdur. Bizə tort göndərib, zəhmət olmasa o tortu mənə verin. Bizim verilişimizdə dəfələrlə iştirak edib. Çox maraqlı insandır. Yeri gəlmişkən onu da söyləyim ki, Amid Əliyev, təşəkkür edirəm. Ağzınız şirin olsun, Amid müəllim. Çox sağ olun. Torta görə gətirdilər, verdilər bizə. Çox sağ olun. Minnətdaram. Qoyun bura. Təşəkkürlər. Təşəkkürlər. Amid müəllim yeri gəlmişkən söyləyim ki, Elman Nəsirovun tələbəsidir. Elman müəllimin yolunu davam etdirir. Ramal Əliyev, siyasi elmlər üzrə, üzr istəyirəm, Ramid Hüseynov, siyasi elmlər üzrə fəlsəfə doktoru, politoloq, təşəkkürlər, çox sağ olun. Ramal Əliyev, təşəkkür edirəm Ramal, çox sağ olun. Bizim efirimizdə dəfələrlə olublar, onlar da öz təbriklərini göndəriblər. Mirəzim Zahidov, estetik, plastik, rekonstruktiv cərrahımız bizim üçün çiçək göndərib, çox sağ olun, çox sağ olun. Təşəkkürlər, təşəkkürlər, minnətdaram. Ümumiyyətlə, Mirəzim həkim hər zaman söyləyir ki, mən Azərbaycan qadınını Azərbaycanım kimi gözəl görmək istəyirəm. Çox gözəl çiçəklərdir, təşəkkür edirəm, çox sağ olun, minnətdaram bu çiçəyə görə. Sonra Təbrik Quliyev, Təbrik Quliyev kimya elmləri doktoru, Təbrik müəllim səhər tezdən mənə zəng elədi, təbrik etdi. Eyni zamanda qeyd etdi ki, mənim bugün 75 yaşım tamam olur, Təbrik müəllim, təbrik edirəm sizi. İnşallah üzümüzə gələn həftə sizi dəvət edəcəm efirə. Hər gün bizi izləyir, hər gün Sumqayıtımızın adlı sanlı ziyalarından biridir. Təbrik müəllim, bizim üçün çox xoşdur sizinlə efiri bölüşməyə. Ad gününüz mübarək olsun. Siz də bizi təbrik etdiniz, biz də sizi təbrik etdik. Əbülfət Pələngov, bizim görkəmli alimimiz, Pedagoji Universitetin professoru. Əbülfət müəllim, sizə də öz dərin təşəkkürümü bildirirəm. Yeri gəlmişkən söyləyim ki, bugün bizə əgər qadınlardan danışıb bir çiçəyimiz də var, zəhmət olmasa, çox sağ olun, tamaşaçı göndərib, çox sağ olun, təşəkkür edirəm. Çox gözəl çiçəklərdir, minnətdaram, bu diqqətinizə görə sizə təşəkkür edirəm, zəhmət olmasa. Göstərin, görün necə gözəl çiçəklər gəlib, çox sağ olun, minnətdaram. Bu çiçəyin də, maşallah çiçəkdən bolu, hələ mənim otağımda nə qədər çiçək var. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm. Yeri gəlmişkən istərdim bir məqam. Bir məqama vurgulayım. Bugün Azərbaycan qadından danışırıq. Öndə gedən xanımlarımız var, Azərbaycan xanımları var. Biz onlarla fəxir duyuruq. Yeri gəlmişkən söyləyim ki, bugün bizim üçün əziz olan bir xanımın, şəxsən mənim üçün əziz olan bir xanımın, Milli Məclisin deputatı Qənirə xanım Paşayevanın doğum günüdür. Qənirə xanım, mənim əzizim, mənim həmkarım, jurnalist həmkarım, mən sizi çox istəyirəm. Sizi ürəkdən təbrik edirəm, sizə can sağlığı arzulayıram, sizinlə fəxir duyuram. Ümumiyyətlə, onu da qeyd etmək istəyirəm, Qənirə xanım bizim efirimizdə olub, Dünya Televiziyasında olub, dəfələrlə bizim verilişimizdə iştirak edib. Ümumiyyətlə, sizinlə hansısa bir efiri bölüşmək mənə zövq verir. Zövq verir, mən sizi çox istəyirəm, sizə sağlam həyat arzulayıram, sizə işlərinizdə uğurlar arzulayıram və bu 44 günlük vətən müharibəsində də siz layiqincə iştirak etdiniz. Eşq olsun, sizin simanızda
bütün hanımlara eşk olsun söyleyirəm. Təbrik edirəm. 100 yaşayın, sağlam yaşayın. Bizim adımızdan da təbrik edirəm. Hamımız, hamımız. Allah verdi müəllim də, Ramil müəllim də, Elmar da, eyni zamanda sizin həmkarınız, bizim çox hörmətli Müşib müəllim də sizi ürəkdən təbrik edir. Gənirə xanım, 100 yaşayın, sağlam yaşayın. Sizin ananızın əllərini öpürəm. Bugün qadınların bayramıdır. Ananızın əllərini öpürəm. Təbrik edirəm sizi. Təbriklər maşallah olsun çoxdur, ay Allah. Aydınxan Əbilov bizi təbrik edib, Hacı Gəni Cəmalzadə bizi təbrik edib. Hansını söyləyim, maşallah, hamısı çoxdur. Cəbhədən də sizi təbrik edirəm. Əsgər, ay, onu da onu mütləq söyləməliyəm. Mütləq. WhatsApp-a yazım, başı təbrik edirəm. Can, sizə qurban olaram. Əsgər anaları, üzr istəyirəm, əsgər anaları səhər-səhər, bax, bir-birinin ardınca mənə zəng eləyiblər. Elələr var ki, onların adlarını bilmirəm, çox təəssüflər olsun. Təşəkkür edirəm. Bax, efirimdə müharibə bitən kimi efirimizə Elmar çox gözəl bilir. Hamı bilir ki, biz demək olar, hər gün efirə mən müharibədə iştirak edən igidlərimizi dəvət etmişdim. Bugün onların analarını ürəkdən təbrik edirəm. Onların əllərini öpürəm. Şəhid anaları, sizin qarşınızda baş əyirəm. Öpürəm sizin əllərinizi. Var olasınız. Allah sizi qorusun. Sizinlə fəxr edirik. Siz Azərbaycan anasının, Azərbaycan qadınının, mərd qadınının simasısınız. Var olasınız. Biz sizdən çox şey öyrəndik. Mərdliyi də öyrəndik. Başı dik dayanmağı da, ən çətin anda belə başı dik dayanmağı da və dünyanın diqqəti bizdə olanda biz özümüzü əyməməyi belə sizdən öyrəndik. Var olasınız. Azərbaycan xalqı sizinlə fəxr edir. Bütün təbriklərə qoşuluram, bütün təbriklərə, bizim cəhbə bölgəsində olan əskərlərimiz, hamımızı öpürəm, könül bacını sizi bağrınıza basır, öpürəm. Tərtərdən sizə salam var. Tərtərdən. Sonra, İrandan mənə salam var, çox sağ olsun, Türkiyədən, İstanbuldan Gülər xanım, əzizim, çox sağ ol. Sonra ki, maşallah, bilsin nə qədər təbrik var, hansı söyləyim? Mən gözlədim bunu deyəsiniz, ola bilər unutmuşsunuz. 44 günlük vətən müharibəsi ilə bağlı bir kiçicik bir şey deyim. Bilirsiniz, o vətən müharibəsinin bir xanım şəhidi var, Arəstə bacımız. Bəli. Məncə, biz onu unutmamalıyıq. Bəli, bəli, bəli. O Arəstə bacımız ön cəhbədə olan bir xanım şəhidimiz idi və bu, 2-ci Qarabağ savaşının yeganə döyüşən hərbiçi qadını idi. Bugünlərim onun, baxın, ən kritik məqamda övladlarını qoydu, anasının yanında və cəhbəyə yollandı. Bu bir tərəfə hərbi qospitallarda bizim o yaralı qazilərimizin, yaralı olan əskərlərimizin, belə deyim də, qulluğunda dayanan bizim tibb bacılarımız. Hətta onların ailə quran və tibb bacılarımız. Onların ailələrim, dünənlərim bir qazimiz tibb bacısı ilə yollandı. Mən o xəbəri oxuyanda son dərəcə, belə deyim, sevindim. Yəni, baxın, Azərbaycan qadını budur və Azərbaycan qadını səngərdə də bu bir tərəfə, təsəvvür edin, yardım kampaniyaları təşkilə olundu, Azərbaycan xanımları necə canfəşanlıq göstərirdi və hətta, inanın, mən özüm dəfələrlə bunu şahidə oldum ki, o yardım kampaniyalarının aparılmasında, toplanmasında mənim fəaliyyətim bir tərəfə, amma bizim evdə tamam başqa cür, belə deyim də, başqa-başqa özünün qruplarından, toplantılardan yardımlar toplanırdı və cəhbə bölgəsinə göndərilirdi. Bunu da təşkil edən Azərbaycan qadını. Azərbaycan qadını deyə, onu da söylüyüm, Müşfiq məhəm. Azərbaycan qadını biz bu yoxda, bilirsiniz, Azərbaycan ordusunun heç bir şeyə ehtiyacı yoxdur, heç nəyə ehtiyacı yoxdur. Azərbaycanın güclü bir ordusu var. Güclü və ordumuzun gücünü artıq bütün dünyada gördü. Bugün Azərbaycanda, belə deyim, biz öz torpaqlarımız uğrunda mübarizə apardıq, haqq yolunda mübarizə apardıq və zəfər çaldıq, qələbə çaldıq. Elhamdülillah. Çox sevindirir. Biz bugün qələbə çalmış, zəfər çalmış bir xalqın vətəndaşı, bir dövlətin, qalib bir dövlətin, qalib bir xalqın vətəndaşı, bu bizi qürurlandırır, düzdürmü? Respublika Qadınlar Cəmiyyəti, bu yardımlardan əlavə Respublika Qadınlar Cəmiyyəti, Vəfa xanım Abbasova, sizi efirdən salamlayıram, belə bir kampaniya elədilər. Dedi, 100 əskərə 100 məktub. İnanın ki, o 100 əskərə 100 məktub, 500 əskərə 500 məktub oldu. Hamımızı yazdıq. Və o məktubları biz ünvanlarına qədər göndərdik. Elmar müəllim də bizimlə olub, ünvanlarına qədər göndərdik. Mən düşünürəm ki, o əskər üçün,
Bilirsiniz, yardımlar olunur, her şey olunur. Dikkat, o cəhbədə olan əsker de artık arxayındır ki, onun ailesi etibarlı əllərdədir. Onun arxasında xalq dayanır, dövlət dayanır. Ve tabii ki, o da dövlətinə inanır, prezidentinə inanır, ancaq irəli gedir. İnanın ki, mən düşünürüm ki, həmin anda o məktubu açıb oxumaq, o tamamilə başqa bir zövq verir insana, güc verir əskərə. Çox qazilərimizin, şəhidlərimizin cibindən o məktublar çıxdı. Bəli. Qardaşım bir gözəl söz dedi, bir olan bir şey danışın, biraz da əhval. Mən üzr istəyirəm, bu müşfiq mənim fikrim bildirsin, çünki ona bir tanışı yox, qazımız bizdən öndədir. Məqamdır, bir neçə könüllü tibb bacılarımız bizim cəhbəyə yollandı. Adlarını neçə yazmadılar, eləmədilər, amma getdilər. Biri deyir ki, deyir qazinin əməliyyatıdır, deyir, ağır yara alıb, deyir, narkozdadır. Deyir bir kəlmə mənə dedi ki, mən sağ qalsam mənə gələrsən. Deyir, mən ona dedim ki, sən sağda qalacaqsan, hələ biz ailə də quracağıq. Bax, belə bizi fədakar qadınlar. Sağ qaldım, ailə qurdular mı? Sağ qalıblar, indi o məsələ onlar bilir, mən bilmirəm. Əsas məsələ. Yoruq verməkdən gedir də məsələ. Bir də ki, bir dənə şey qeyd edeyim. Yenə bir yaxın onu qeyd eləmədim, müşürəm, üzr istəyirəm ki, çox kısa eləyəcəm. Hər kəs Allah-u Teala öz cütü ilə bərabər edir. Baxın, Eydər Əliyev Zərifə xanımla necə onlar bir bağ idi. Mehriban xanım cənab prezidentlə qoşa döyüşdülər. Bizim hər birimizin ailəmiz o cür. Hər kəs öz tayını Allah-u Teala yetirir ki, apardığı haqq savaşında onun yanında olsun. Bəli. Siz orada olmuşsunuz, o ya orada olub, siz deyil olub, hamımız deyil olub. Bu bizim ailə pratikidir. Əsgər ailəsinin arxayını olmasa döyüşə bilməz. Bəli, bəli, buyurmuşuq. Xam, o, indi hər kəs verilişin sonuna doğru gedir, hər kəs səmimi hisslərini danışır. Mən də sizə bir şey deyim ki, gecə olsa. Mən üçün o 44 günlük müharibəni biz nə qədər danışsaq azdır. Yəni, söhbət burada Azərbaycanın işğal altında olan torpaqlarının geriyə qaytarılmasında deyil. Həm də 44 günlük müharibə dünyaya bir çox nümunələr verdi. Həm o müharibə strateji taktiki gedişatlar baxımından, əməliyyatların forması baxımından, insanların göstərdiyi fədakarlıqlar baxımından və s. çox sahəli nümunələr verdi. Və mən əmin eləyirəm ki, indi bizim tamaşaçılar yəqin ki, bilirlər, bilməyənlər üçün də deyə, yəni, jurnalistika, ədəbiyyat, tarix hadisələrin üzərinə həm də biraz sonradan gedir. Yəni, araşdırılır. İndi biz operativ informasiyalar verirdik çiv qurumları olaraq, amma orada bir çox detallar var, hadisələr var ki, bunlar hələ zaman-zaman araşdırılacaq, daha çox nümunələr qoyulacaq. Amma şəxs olaraq mənim üçün deyim sizə ki, o bütün o danışdığımız və danışmadığımız nümunələrlə bir yerdə hamısı ilə yanaşı, mən üçün o müharibədə nümunə olaraq bir ilk növbədə diqqət yetirdiyim, çəkdiyim və içimdə yaşadığım his Naxçıvan Əsli kəndindən də xanım, səhv eləmirəmsə, o bəli, şəhid yoldaşı, həm yoldaşını, həm qardaşını, belə deyək ki, özünün çiyinlərində aparması, sonra yardımlıdan olan xanımıdır, səhv eləmirəmsə, ana, bəli, o oğlunun tabutunu verir və bəli, başı üzərində və ağlamadılar da, bunlar fakt biz gördük ki, o ağlamaq gözyaşlıdır, bir qürurudur. Mən bilmirəm, Allah verir mənim, mən medianın bağlı çox məşğulam. Yəni, gündəli informasiyanın içində yaşayırıq, dünyanın harasında münaqişə ocaqları var, biz məlumat alırıq, yazırıq. Amma açıqı deyim ki, yəni son dövrümüzdə o pis mənada bu cür nümunələrindən doludur. Yəni, artıq dünya bir qaynar qazana bənzirdi. Hər yerdə müharibələr, münaqişələr, təəssüf ki, daha çox da şərq aləmində, müsəlman dünyasında. Amma bunun bənzəri olan mən nümunələr görməmişəm, açığı deyim ki. Yəni, bunu, analogu yoxdur belə şeylər. Analogu yoxdur, həqiqətən də. Yəni, hara baxırsan, ağlamaq var, sızıltı var, nə bilim, başqa məhrumiyyətlərin göstərməsi var. Amma bir qadının çıxaraq önə o ərini, qardaşını, oğlunu, tabutunu götürüb və mərd-mərdana öndə getməsi bu hadisə dünyanın, açığı deyim siz ki, yəni, nəyin ki, tarixdə bilmirəm, amma son dövr hadisələrində yaşım kəsən, jurnalistik fəaliyyətim dövründə olan məsələlərdə mən bu hadisəyə rastlaşmamışam. Bunu Azərbaycan Türk qadını belə deyək ki, təqdim elədi, dünyaya çıxartdı, bir nümunə olaraq göstərdi. Eşq olsun Azərbaycan qadına, eşq olsun Azərbaycan xanına və mən bir daha deyirəm ki, bu indi o eksprom çəkilmiş, təsadüfən lentə düşmüş hadisələr birdir, yəni bunlar var. Amma mən əminəm ki, bu müharibə bitdi, şükürlər olsun ki, indi tamamilə hələ o qədər bu cür faktlar çıxacaq ki və orada göstəriləcək ki, Azərbaycan qadını daha nələrə
qadirdir və daha nələr edə bilər. Eşq olsun Azərbaycan qadınına, xanımına. Bəli, eşq olsun Azərbaycan qadınına. Biz elə söyləyirik ki, dünya, bax, dünyanın adını tez çəkirik. Gəlin, indi müqayisə edək Azərbaycan qadını və dünya qadını. Belə deyək ki, onların oxşar və fərqli cəhətləri. Biz nə ilə oxşuyuruq bir-birimizə və bizi fərqləndirən cəhətlər hansılardır? Kim nə var? Mən elə başlıq. Etiraz eləmirsiniz, buyurun, sonra deyim. Çox həmində, təbii ki, biz ümumi nümunələr gətirəndə həm də daha çox öz ixtisasımızdan danışırıq. Bəli. Mən bu yaxınlarda maraqlı bir tədqiqatın içərisində oldum, Allah verdi mənim, götürdüm. İşimiz Azərbaycan mediasında gender balansın öyrənilməsidir. Belə bir layihəmiz oldu, biz araşdırma apardıq. Azərbaycan mediasında o gender balansı nə səviyyədədir, gender balansının təmin olunması üçün media hansı töhvələr verər, bunu araşdırırdıq. Maraqlı bir detal çıxdı qarşıma. İndi Könül xanım dedi ki, orada biz nümunə verək. O, həm də o jurnalistika nümunəsi içərisində mən Azərbaycan qadınlarının bir obrazını vermək istəyirəm. Deməli, burada bəlli olur ki, indi maraqlı statistikadır. Yəqin bizim tamaşaçılarımız üçün bəlli olar ki, Azərbaycan jurnalistikasında çalışanların deməli, orta hesabından 45% qadınlardan ibarətdir. Və sizə deyim ki, çox yaxşı nümunədir, Allah verdim mənim. Məsələn, dünyanın hətta inkişaf etmiş ölkələrində, məsələn, 70-in 30-a, nə bilim, 65-in 35-ə belə götürüləndə, bunlar indiki dövr üçün normal qəbul olunur ki, yəni balans bu cür təqdim olunub. Çalışanların bir 35-40% Azərbaycanda gözəl göstəricidir. Yəni 45% qədər çalışanlar xanımlarsa, qadınlarsa, deməli, Azərbaycanda bu qadınlar üçün hər cür şərait yaradılıb. Bunlar öz əməklərini, biliklərini, karyeralarını realizə edə bilirlər. Amma başqa bir indeks üzrə araşdırmada çox maraqlı bir şey çıxdı ortalığa. Baxmayaraq ki, təqribən yarıba yarıdır, yəni 45-in 55-ə nisbət var çalışanlar arasında, media rəhbərliyində təmsilçilik məsələsində bu balans tamamilə pozulur. Deməli, rəhbərlər səviyyəsində 90% kişilərdir, təqribən 10% qadınlardan ibarətdir və çox maraqlı sual yarandı. Biz bunun səbəblərini araşdırdıq ki, niyə görə yəni, ümumi təmsilçilikdə 50% qədər olan, 45% qədər olan qadınlar rəhbərlik səviyyəsində deməli 10% qədər aşağı bu disbalansın səbəbi nədən ibarətdir? Biz təbii ki, bu media rəhbəri olan xanımlarla görüşdüyü, başqa araşdırmalar apardıq, redaksiyalarda bir sorğu keçirdik ki, bunun səbəbi nədir? Siz niyə görə rəhbər olun? Hansı bariyerlər ki, var aşa bilmirsiniz? Bilirsiniz nə cavab verdilər, müəllim? Dedilər ki, burada qanunvericiliyindən heç bir məhdudiyyət yoxdur. Azərbaycan bayaq da vurulardı ki, bütün konvensiyalara qoşulub əksəriyyətinə bizim konstitusiyamızda qadın hüququ verir. Sadəcə qadınlar ona görə rəhbərliyə getmirlər ki, rəhbərin məsuliyyəti, iş vaxtı məsələsi sadə işçilərdən fərqlidir. Yəni, tutaq ki, bizim adi, sıradan bir işçi üçün iş saatı, məsələn, 9-da başlayıb, 6-da bitirsə, rəhbər tutaq ki, gecə saat 8-ə, 9-a, bəlkə ona görə də qalıb işləmək olar. Və bu, onun artıq ailə mühitindən ayırır. Yəni, qadın deyir ki, mən işimi işlədimsə, vaxtında getməliyəm evə, uşağımın qayğısına qalmalıyam. Bu, nenir, müəllim? Deməli, kariyerasını özünün ailəsinə, uşağına, belə deyək ki, bir növü quruqdan vermiş olur. Hansı ki, bunun imkanı, istedadı, bilgiləri var ki, bu müdir də olsun, rəis də olsun, daha yüksək pillələrə. Amma bu, öz kariyerasını, öz arzularını müəyyən mərhələdə məhdudlaşır. Niyə görə? Öz uşaqlarına düzgün baxsın, onları düzgün tərbiyə eləsin, onların qayğısına qala bilsin. Bu fədakarlıqdır da müəllim. Başqa bir millətdə, Çörxan, bilmirəm, yəni belə xüsusiyyətlər varmı? Yəni, müasir dövrün biz filmlərinə baxırıq. İndi mənim imkanım olub ki, dünyanı gəzirəm, bizim əksəriyyətimiz, amma elə adamlar var ki, bunu filmlərdən izləyirlər, tutaq kitablarda. Baxın, nələr var? Bütün filmlərdə göstərilir ki, bir dilema var. Kariyera gəldisə, kariyera naminə hər şeyi qurban verir. Bəzən o, ailə saadətində, ailəni də, uşağı da vədə gedir kariyera. Amma Azərbaycan xanımın digərlərindən üstündə ondan ibarətdir ki, o kariyeranı da, digər o sosial dividendləri də hamısını ailə naminə, öz uşaqları üçün deməli, neynir, qurban verir. Bu bir fədakarlıqdır, valla. Eşq olsun Azərbaycan xanımına, eşq olsun Azərbaycan qadınına. Mənim fikrinə əlavə olaraq söyləyim. Yeri gəlmişkən, mən vaxtı ilə çalışdığım Azərbaycan Dövlət Televiziyasının diktorlarını da təbrik edirəm. Azərbaycanımızın xalq artisti, mənim müəlliməm, əzizim, canım.
Roza xanım Tağıyeva, mən sizi təbrik edirəm, mən sizi çox sevirəm. Şərqi xanım sizi təbrik edirəm. Ofeyli Sənani, Valid Sənani'nin yadigarı, mən sizi təbrik edirəm. Tamila xanım sizi təbrik edirəm, Nailə xanım sizi təbrik edirəm, Kemalə xanım sizi təbrik edirəm, Gülşən xanım sizi təbrik edirəm, Elmira Məmmədlini təbrik edirəm. Ola bilsin kimlərinsə adını unudaram, üzürlü saysınlar. Mən sizin fikrinizi əlavə olaraq söyləyim, biz bir yerdə çalışmışıq. Roza xanım, mən televiziyaya təzə gələrkən həvəsliydim, indi də həvəsliyəm. Amma onda ümumiyyətlə çox həvəsim var idi. Hətta bunu da söyləyim, biraz güləcəksin. Hətta hər dəfə efirdən çıxanda çölə çıxırdım, adamlara baxırdım, gör məni tanıyırlar yoxsa yox. Gözləyirdim ki, məni tanısınlar. Çox həvəsliydim hərdən. İndi gözümüzə eynəyi taxırıq ki, tanımayan sakitcə gedək gəlir, amma onda baxırdım, görür məni tanıyacaqlar yoxsa yox. Amma Roza xanım ilk gündən mənlə məşğul olanda belə bir fikir söyləmişdi ki, Könül, qızım, mən istəyirəm sən həyatda çoxlu uğur qazanasan. O qədər uğurun olsun ki, yığıb yığışdıra bilməyəsən. Yəni, hər yerdə səni tanısınlar, səni dəyər versinlər, sənə hörmət etsinlər. Amma onu bil, həyatda heç bir sənət ailəni əvəz etmir. Mən sənə bir ana kimi məsləhət verim ki, əgər gələcəkdə nə vaxtsa Allah eləməmiş bir seçim qarşısında olarsansa, mütləq sən ailəyə üstünlük ver. Bunu yəqindir səni dünyaya gətirən ana söyləyib. Amma bir müəllimə kimi mən də bunu söyləyirəm. Vaxt elə gətirdi ki, deyir, hər şey zaman göstərir. Elə an oldu ki, mən qısa bir ayrılıq elədim, bir neçə il efirdən uzaqlaşdım. Və həmin anda anamın və ikinci anamın, Roza xanım Tağıyevanın sözünü özümə bir rəhbər tutaraq, mənim üçün önəmli ailə idi. Bəlkə də həmin dövrdə mən nələrisə itirdim. Düzdür mü, Müşfiq müəllim? Çünki bizim sənətimiz elədir ki, bizim üçün bir gün də bir gün də. Həmin dövrdə mən nəyisə itirdim. Amma buna baxmayaraq... İki əsgər qazandı. Bəli. Gözəl olmaz. Buyurun. Gözəl. Bəzən biz tez-tez işləlirik ki, Avropaya inteqrasiya məsələsidir. Deyin, bu mənim yaralı yerində. Mənə belə gəlir ki, Avropanı biz özümüzə inteqrasiya eləməliyik, bu qadınlar məsələsində xüsusilə. Çünki o qadınlarla bağlı mən inanmıram ki, dünyanın heç bir ölkəsində bizim analar, bizim qadınlar qədər nümunəvi bir qadın olsun, yaxud da ana olsun. Və bəzən görürsən ki, xüsusilə onların bu qadın məsələsində, mədəniyyət məsələsində, adət, ənənə məsələsində çox təzadlıdır, xüsusilə Avropa. Və onlardan, mənə belə gəlir ki, biz onlardan düzdür, müsbət şeyləri bəlkə də götürməliyik. Amma daha çox mənfi şeylər var. Ailə məişət məsələsi ilə bağlı mən deyirəm, ha. Məsələn, onların çox üzr istəyirəm, eyni cinslərin evlənməsi filan, nə bilim, onların qadınlarla hətta bir-birinin evlənməsi, nə bilim, nə. Yəni, bunlar bilirsiniz, dəhşətli bir şeylərdir. Bəli, əlbəttə dəhşətlidir. Amma Azərbaycan qadını, Azərbaycan qadını bütün bu sahələrdə çox nümunəvi bir insandır, bir qadındır. Ona görə biz bu məsələdə məhz Avropanı özümüzə inteqrasiya eləməli ki, bizdən öyrənsinlər, Azərbaycan qadından öyrənsinlər, Azərbaycan qadını kimi olsunlar. Alafirdim əmə, Azərbaycana Avropadan gələn qonaqlar, belə deyəm, turistlər hər zaman o qadınların fədakarlığını görəndə, ailəyə bağlılığını görəndə onu söylüyürlər. Düzdür, düzdür. Hətta mən Azərbaycan qadınlarının nə qədər biz bərabərlik yaratsa da, öz kişisinə olan hörmətini, münasibətini çox yüksək qiymətləndirməliyik. Azərbaycan qadını həqiqətən öz kişisini də yüksək qiymətləndirir. Həqiqətən bu belə. İndi mən istəyirəm, Könül xanım, fürsətdən istifadə edib, bugün doğulan, 8 Mart günü doğulan kişilərimizi də gəlin təbrik eləyək. Eləyək. Onlar da qadınlara hədiyə olub. Mənim bir tələbə yoldaşım olub, Müşfiq müəllim, Cümşüd İskəndər. Demək, o 8 Mart günü anadan olmuşdu və tələbə vaxtı, bir şeir yazmışdı. Zarafat eləmək olar da, bir zarafatlı bir şeirdir. Mən istəyirəm o şeiri deyim. Demək, o şeirdə deyirdi ki, bugün 8 Martdır. Bütün qadınlar hədiyə gözləyir öz sevdiyindən.
Məni anam sizə hədiyə verib, hədiyə ummayan ağızlar məndən. Aha, görün necə. Mən sizin bayrama necə verilmişəm. Ağızlar, gəlin, mənim ad günümə bir gül əvəzi seçin, birinizi hədiyə verin. Aha, gözəl şey. Yəni, bugün anadan olan kişilərimiz var. Və o, mənə belə gəlir ki, o kişilər ki, hansı ki, onların da həyatda mövqeyləri var, xalq üçün, vətən üçün çox qiymətli insanlardır. Və mən hesab edirəm ki, o təkcə qadınların hədiyyəsi yox, elə xalqımıza da analarımız tərəfindən hədiyyə verilmiş insanlardır. Bəli. Ona görə mən həmin o, bugün anadan olan, bugün anadan olan kişiləri təbrik edirəm. Var, mənim də tanıdıqlarım var. Müəllimlərimiz arasında var. Bəli, görürsün, maraqlıdır, bəli. Təbrik edirəm. Aydındır. Ramin məmurun sizi seçdi. Deməli, mən yenə də öz peşəmdən yanaşacağım bu məsələyə. Məsələn, Azərbaycan dövləti, ümumiyyətcə qanunvericilik sistemi, qadınlara bir sıra hallarda, bayaq Müşfiq müəllimin qeyd elədiyi kimi, müsbət diskriminasiya açısından yanaşır. Məsələn, cinayət məcəlləsində qadına heç bir halda ömürlük azaddan məhrum etmə cəzası verilmir. Və mən bunu bilmirəm. Azərbaycan cinayət qanunvericiliyi Azərbaycan qadınına, ümumiyyətcə qadın cinsində olanlara vermir belə. Və yaxud da ki, belə deyim də, övladını tək başına böyüdən və yaxud da ki, 8 yaşına qədər, 3 yaşına qədər himayəsində uşaqları olan qadınlara, inzibati qanunvericilikdə 14 yaşına qədər uşaqları olan qadınlara da xüsusi bir güzəşlər cəza sistemində nəzərə tutub. Əmək hüquqlarının tətbiqi zamanı, məsəl üçün, analıq məzuniyyəti deyilən bir, düzdür, bunu son dövrlərdə eyni zamanda atalıq məzuniyyəti kimi də təqdim edirlər, amma indiki hal-hazırda praktikada analıq məzuniyyəti 3 yaşına qədər ona orta aylıq əmək haqqının saxlanılması ilə əmək haqqının verilməsi. Bir sözlə, 1995-ci ildə qəbul olunmuş Azərbaycan Respublikasının konstitusiyası, yəni anayasası, faktiki olaraq bu günlərim Azərbaycan qadınını qanunvericilik sistemində kişi ilə bərabər həddə saxlayır və mən o tənqidləri biraz qəbul eləmirəm o açıdan ki, məsəl üçün, eyni işi görən, məsələn, dövlət qulluğunda bugün nə qədər qadınlar təmsil olunur? Mən sizə bir maraqlı statistikanı da deyim, Azərbaycan qadını tələbə qəbulu dövlət imtihan mərkəzinin, bizim zamanımızda tələbə qəbulu idi, dövlət imtihan mərkəzinin imtihanlarında müqayisədə həmişə kişilərdən daha yaxşı ballar toplayırlar. Bu dövlət qulluğuna da belədir, bu tələbələr, ümumiyyətcə, universitetə qəbullarda da belədir. Bu sevindiricidir. Mənim deməyim odur ki, bu günlərim qadının, bəyək Müşfiq müəllim dedi, belə deyim də, müəyyən media qurumlarında rəhbər vəzifələrdə çalışma. Mən bu şeylə biraz razılaşa bilmirəm, amma Allahverdi müəllim mənim fikrimə təsdiq eləyər ki, Ali Məhkəmədə, məsəl üçün, Sevda xanım kimi hakimələrimiz var ki, hakimlərimiz var ki, adamlar axşam saat 8-9-a qədər otururlar və çox mükəmməl məhkəmə qərarları yazırlar. Yəni, vəkillər var ki, onlar bürolarda otururlar və qadın olmaqlarına baxmayaraq ibtidai istintaqı, məhkəmə istintaqını aparan kişi hakimlərə, müstəntiqlərə qarşı çox sərt dayanışma göstərirlər. İndi kollegiya sədirlər var ki, qadın. Bəli, kollegiya sədirlər. Məsələn, Sumqayıt Apellyasiya Məhkəməsinin sədri Səadət Bektaşı xanım. Mən bu efir vasitəsində onu da təbrik edirəm. Məsəl üçün, bugünlərim hakimliyə keçən qadınların, belə deyim, hakimliyə keçən kontingentin sayında qadınların sayı çoxalıbdır. Bu, müsbət mənada var belə bir şeylər. Amma bir hüquqşünas kimi, əlbəttə ki, biz obyektiv olmağa çalışmalıyıq. Mən düşünürəm ki, qadınların inkişafını, o cümlədən bu sahədə qadınların daha da təkmilləşməsi üçün biz Milli Məclis, o cümlədən həmin, belə deyim də, icra hökumətinin struktur bölmələri İstanbul Konvensiyasını tezliklə ratifikasiya etməlidir və bizə təbii ki, uyğun hissələrini bir mənalı şəkildə əvvəllər bunu eləmirdilər ona görə ki, çünki bizim ərazidə, bilirsiniz,
Avropa İnsan Hakları Konvensiyasında bir sıra müddəaları sırf bizim ərazidə Qarabağ müharibəsi aparıldığından, aktiv hərbi əməliyyatlar aparıldığından dolayı ratifikasiya olunmamışdı. Bugünlərim o ratifikasiya olunmayan protokollar və maddələr də artıq düşünürəm ki, ratifikasiya olunmalıdır. Məhz İstanbul Konvensiyası qadın hüquqları sayəsində, o cümlədən gender bərabərliyi sayəsində mükəmməl bir sənəddir və düşünürəm ki, dövlətimizin belə deyim də baş bilənləri bununla da bağlı müzakirələrini aparmalıdırlar və ümid edirik ki, Milli Məclis sırf qadınların inkişafı naminə bunu ratifikasiya edəcək. Bayaqdan siz danışdıqca zəhnlər gəlir, mənim bir gözüm belə telefondadır, amma üzürlü sayın, mən sizin heç birinizi canlı efirə qoşa bilmirəm, çünki qonaqlarımız qadınlar haqqında danışmaq istəyirlər. Çünki qadınlar onların döyünən ürəkləridir, ona görə deyiləsi sözlər çoxdur. Vəkillərdən söz düşmüşkən, hüquq üzrə fəlsəfə doktoru, vəkillər kollegiyasının üzvü İlqar müəllim Eyyubov hal-hazırda bizi izləyir. Təşəkkür edirəm təbrikinizə görə. Vəkillər kollegiyasının üzvü Arslan Mikayılov, çox sağ ol əzizim, mənim yaxın əziz dostum. Təşəkkür edirəm o təbrikinə görə, minnətdaram sizə. Bundan əlavə, hətta xanımlar belə zəng edirlər. Sonra Ukraynadan, iki evdən bizə zəng ediblər. Abdullayevlər ailəsi, Bağır müəllim, sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, söyləyib ki, hər gün sizi izləyirəm. Eşq olsun Azərbaycan xanımına. Çox sağ olun. Moskvadan Fərid, gənc iş adamı, Azərbaycanlı. Əslən, cənub bölgəsindən olan bir şəxsdir. Fərid, çox sağ olun, qardaş. Təşəkkür edirəm sizə. Diqqətinizə görə minnətdaram, var olasınız. Yenə də söylürəm, zəng edənlərin sayı çoxdur. Əgər kimisə adını çəkmirəmsə, üzürlü sayın. Üzürlü sayın. Buyurun, sizi də dinləyim. Deməli, çox gözəl diskusiya gedir. Əslində, biz qadınları burada, bax, tamaşaçılar üçün çox maraqlı oldu, bütün sahələrə toxunduq. Mən təhsil sahəsində həm müəllim işləyirəm, buradan müəllim yoldaşlarımızı, rəhbərliyi təbrik edirəm. Günel xanım, nədənsə bütün məktəb direktorlarının 90% qadınlardır. Müəllimlər, müəllimələr qadınlardır. Müəllim kontingenti. Bax, indi məsələ gəlir, durur burada. Mən ona görə, Allah verdi mənim fikrimə... Qadınlarla işləmək sizin üçün çətin olmaz. Yox, yox, yox. Allah verdi mənim ona görə belə vurğunu vurduzəyə, ona. Avropa dəyərləri məsələsi var. Bax, şagirdlər evlərdən, bax, sən mi danışaq da? Hamının öz ailəsində öz uşağı var da. Uşaqlar bu dəqiqə çətin tərbiyə olunur. Biz bayaqdan səmimi danışırıq. Çətin tərbiyə olunur. Bütün hamı uşaqları göndərir məktəbə. Düzdürmü? Orada kişi müəllimlərin olması mütləqdir. Çünki bizim əksər hallarda qadınlarımız evdədir, kişilərimiz işləyir. O, atasının tərbiyəsini davamlı olaraq o müəllimindən görməli. Amma çox təəssüflər olsun ki, deyəcəm niyə görə səbəb belədir. Onda gəlin belə edək də, Elmar müəllim. Beynəlxalq Qadınlar Günü münasibəti ilə, bu Beynəlxalq Qadınlar Günü də bizim verilişimiz efirə gedir. Siz bir hərbçi ekspert kimi, bax bu kamera vasitəsilə sizi izləyən kişilərə müraciət edin ki, müəllimlə, qadın müəllimlər bizi əhatəyə alıb, qadın ağır bir... Elə ora gətirəcəm də sözü. Elə eləyək ki, biz bərabər olaq. Axı, gender bərabərliyi var. Nədənsə bu təhsildə qadınlar üstünlük təşkil edir. Mütləqdir, yox. Mütləqdir üstünlük təşkil edir. Fürsətdən istifadə edib, müraciət edə bilərsiniz. Çünki məktəb direktoru olmaq və müəllim olmaq üçün böyük səbir və əzm lazımdır. O belə uşağın tərbiyəsi üstünə gəlir. Və hər kişinin işi deyil ki, o səbirlə, o şagirdlərlə davransın. Bax, burada məktəb direktorlarının ana siması görsənir. Bu baxımdan kişilərimizin əksəriyyəti, mən sual vermişəm də, məsələn, deyir işsizəm, deyirəm, aram qutam, filan. Deyirəm, sənəd ver, testi hazırlar, ver, gir müəllim. Deyir, mən o, dacə hərbçilər var, deyirəm ki, hərb müəllim kimi düzəlin, deyir, uşaqlar da mənə əsəbləyəm tab gətirməz. Demək ki, bu sahədə də qadınların o hissləri, o analıq qayğısı, o səbri təmkini özünü göstərir. Amma siz düzdürsünüz, mən müraciət edirəm buradan bütün xalqımıza ki, gələcək, cənab prezidentin bir dənə də çıxışı var ki, Şuşada, Laçında və işğal olunmuş ərazilərimizdə düşmənin təxribatının qarşısı alınması yönündə xüsus təyinatlarımız və Azərbaycan əsgərinin əzmi davam edəcək və düşmən bir başa baş qaldırsa, dəmir yumruğunun başını bir dəzəcək. Bu hissənin bir tərkibi biz kişilərə, müəllim kimi gəncləri tərbiyə etməyə, hərbi hissələrə göndərdiyimiz gənclərdə hərbi müəllimlərin peşəkarlığı olmalı. Mən olmuşam hərbiçi. Durub qarşımda bir əsgər, bir tələb olub. Dünən bu gün əsgərdir. Mən görmüşəm ki, orada çatışmamazlıq var. Mayada
əzim olmalıdır, fədakarlıq olmalıdır. Müəllimlərimiz bizim, kişi müəllimlərimiz olub, bizim əməkdar müəllimlərimiz olub. İndi işğaldan azad olan rayonlarda qadınlar mı geyib direktor olacaq? Məsələ niyə budur. Də yox? Olsun, amma hərbiləşdirilmiş zonadır o. Yəni, kişilərimiz mütləq ki, biraz özün əziyyətə versin. Biraz rütuska götürsünlər, yazı yazmağı bacarsınlar. Hörmətli kişilər, bu müraciəti sizə kişi eksperti söylüyor. Mütləq. Biz söyləmirik. Yani, səhv deyirəm mənim, din səhv. Bu sizin fikrinizdir. Şəraitlərini əlbəttə adımlar atın. Müəllimlərdən söz düşmüşkən, həqiqətən də, mən hər zaman söyləmişəm, bugün də söyləyəcəm ki, istər fəhlə olsun, istər dövlət başçısı olsun, hər birimizin həyatında müəllimimiz olub. Bunu hər zaman söyləmişəm, bugün də söyləyəcəm. Bizim müəllimlərimiz var, qadın müəllimlərimiz. Sizin də bayramınız mübarək olsun. Sizin zəhmətiniz böyükdür, həqiqətən də böyükdür. Əgər uşaq dünyaya gəlirsə, ailədə tərbiyə alırsa, onun növbəti mərhələsi məktəbdə başlayır. O məktəbdə daha da yetkinləşir. Təbii ki, bu işdə sizin böyük rolunuz var. Mən sizin zəhmətiniz qarşısında baş əyirəm. Zemfira xanım Manafova, mənim müəlliməm, dil ədəbiyyatı müəlliməm, sizin əllərinizi öpürəm, sizin bayramınızı təbrik edirəm. Mənim övladlarım, üzr istəyirəm böyüklərdən, Bakıda 225 nömrəli tam orta məktəbdə təhsil alırlar. Çox gözəl məktəbdir, 225 nömrəli məktəb. Məktəbin rəhbəri də Sevda xanımdır, çox qayğıkeş bir xanımdır. Sizi təbrik edirəm və eyni zamanda Gülnara İzzətovna, sizi Fəridimin müəlliməsi, Zaurumun müəlliməsi, Nərgiz xanım, sizi təbrik edirəm. Hər birinizə uğurlar arzulayıram. Azərbaycan qadını budur. Azərbaycan qadını sabahı fikirləşir, təhsili fikirləşir, evi fikirləşir, hər şey fikirləşir. Artıq verilişimiz sona yaxınlaşır, düzdürmü? Şönül xanım. Bəlkə sonda sizin arzularınızı eşidək Azərbaycan qadınına. Şönül xanım. Mən bir şey deyim, siz danışdıqca biraz biz paxıllı hiss keçiririk. Paxıl olmuyor. Siz bütün... Paxıl olmaq lazım deyil. Əlaqədə olduğunuz bütün qadınları təbrik elədik. Amma icazə verin, biz də təbrik eləyək. Yəni, təmsil elədiyimiz kollektivin qadın üzvlərini təmsil eləyək. Mən həm Ali Məhkəmənin qadın üzvlərini, hakimlərini təbrik eləyirəm. Həm də Bakı Dövlət Universitetinin xüsusilə bütün qadınlarını və xüsusilə jurnalistika fakültəsinin qadınlarını təbrik eləyirəm. Və ən əsas bugün mən vətənə layiqli övladlar bəxş eləmiş, yetişdirmiş əsgər analarını təbrik eləyirəm. Həm mənim mənsub olduğum kollektivdə belə xanımlar var, belə analar var. Həm də Azərbaycanda bunlar daha çoxdur. Mən xüsusilə onları təbrik eləyirəm, onların əllərindən öpürəm. Çox sağ olun. Rəmi, mən buyurun. Mən elə sondan başlayayım. Allahverdi müəllimin, belə deyim də, sözlərinə qüvvət olaraq o cümlədən əskər analarımızı və həm də bir oğul kimi şəhid analarının bu günlərin, bayramlarını, onların şəhid olmuş övladlarının adından təbrik eləyirəm. Əvəzindən təbrik eləyirəm. Bir də bilirsiniz siz, mən 3 qız atasıyam və öz qızlarımı... Siz o dünyada özünüzə cənnəti yer eləmişsiniz. 3 qız atasıyam və belə deyim də... Xoşbəxt olsunlar. Öz qızlarımın timsalında bütün qız övladlarını təbrik eləyirəm. Bütün anaları, bütün, belə deyim də, həyat yoldaşlarını, bütün qadınları təbrik edirəm. Və efir vasitəsində bir kiçicik xaişim var, bir kiçicik səslənişim var. Mən efir vasitəsi ilə millətimə səslənirəm ki, onlar heç bir halda qız övladlarının abortuna getməsinlər. Və bu abortu edən ginekoloqlara, həkimlərə səslənirəm, etməsinlər belə bir şeyi. Və inşallah, belə deyim də, bu demokratik... Qızı verən Allaha qurbanlar. Bəli, bu demokratik problemə bizi salmasınlar. Ramil, əzizim, qız ölüncədir, oğlan evlənincə, evlənindən sonra uzaqlaşırlar. Ona görə də qızı verən Allaha qurban olun. Buyurun, arzularınız. Ramil, mənim də üç oğlum var, sizə paxıllıq elədim. Aha, nə gözəl. Qız canı yanan olur. Üç əskər böyüdürsünüz. Bəli, burdan Cəfəb bölgəsində xidmət edən zabitlərin həyat yoldaşlarına
can sağlığı arz edirəm. Çünki bir sərhəd zastavaları. Bəli, sərhəd zastavaları, polis daxili qoşunların qüvvələri bu dəqiqə bilirsiniz ki, cəbhə bölgəsində xidmət apar. Zəngilanda bu gün bir şöbə açıldı, yeni bir şöbə açıldı. Sərhəd qoşunları, Daxili İşlər Nazirliyinin işçiləridir. Dövlət Təhlükəsizlik Xidməti qoşunlarımız var, onların işçiləri var. Müdafiə Naziri sistemində xüsusi təyinatlarımız, yəni baş tacımız olan xüsusi təyinatlarımız, onların rəhbər heyəti və onların ailələrini, analarını təbrik edirəm. Və mən üç şeyin fikrini çəkmişəm uşaqlıqdan bu günə qədər. Dünənimizin, bugünümüzün, bir də gələcəyimizin. Mən bütün analardan, bütün atalardan xahiş edirəm ki, Azərbaycanın mükəmməl formalaşması üçün daha güclü qələbələrə, daha güclü intizama, dəmir yumruğun daha poladlaşmasına xidmət edəcək gənclər yetişdirir. Mənim bir xahişim budur. Və təşəkkürlər. Bu xahişimi hər dəfə efirdə edirəm mən. Təşəkkürlər, buyurun Müşürməm. Sonuca gəlib çıxırıq. Biz indi çox şeylər müzakirə etdik. Təəssüf ki, vaxt imkan vermir hər şeyi çatdıraq. Bu, diqqətimi çəkən bir məqam var. Avropa Şurasının gender balansının təmin olunması üçün 5 illik strategiyasında o strategiyanı həyata keçirmək üçün təbii komponentlər müəyyənləşdirilir. Onlardan biri mediadır. Hı hı. Yəni, göstərilir ki, dünyada media qurumları özlərinin həm funksional fəaliyyətləri ilə, həm də ki, özlərinin strukturlaşma baxımından bir nümunə olmaqla gender balansının dünyada təmin olmasına töhfə verə bilərlər. Nə qədər ki, media özü bilərəkdən və bilməyərəkdən diskriminasiya yol verir, o baxımdan da hələlik ki, bu gender balansından bağlı maarifləndirmə işini mükəmməl şəkildə aparmaq olmayacaq. Ona görə mən burada mediada çalışan qadın həmkarlarımızı təbrik edirəm bu gün münasibəti ilə və göstərirəm ki, onların əməyi özləri üçün faydalı olmalı yanaşı, həm də ki, dünyaya bu qadın haqlarının tanınması, təmin olması baxımından bir tövbədir. Çalışıb gender balansının təmin olmasından bağlı vəsaitlər var, o vəsaitləri oxusunlar, öyrənsinlər və orada göstərilən yollardan istifadə edərək bu sahədə tövbələrini versinlər. Qaldı ki, ümumilikdə xalqımıza, qadınlarımıza arzımız, bilirsiniz, əziz həmkarlar, bu proseslərin gedişatında son 44 illik müharibədə göstərdi ki, 44 günlük müharibədə göstərdi ki, Azərbaycan xalqının xarakteri bütövdür, tamdır. Burada hər bir komponent öz yerində özünü tutub. Mən arzu edirəm ki, bundan sonraki həyatda bizim xalqımıza, uca tanrıdan arzu edirəm ki, bizim xalqımıza fürsət versin ki, o öz xarakterini biruzə verə bilsin, realizə edə bilsin. Əgər bu fürsəti taparıqsa, biz özümüzlə yanaşı dünyada böyük tövbələr verə bilərik. Təşəkkür edirəm. Və sizin fikrinizin davamı olaraq mən istərdim öz həmkarlarımı da təbrik edim. O şəxsləri ki, Dünya Müstəqilçiləri Radio şirkətində çalışırlar. Bizim baş direktorumuz xanımdır, Aybəniz xanım Hacıyeva. Aybəniz xanım, mən sizi təbrik edirəm. Mən sizə can sağlığı arzulayıram. Çox gözəl xanımsınız, xarakteriniz də gözəldir, özünüz də gözəlsiniz, işiniz də göz qabağındadır. Və sizin gəlişinizlə televiziyada tamamilə başqa bir abu hava yaranıb. Bu istiliyi qoruyub saxlayan məhsizsiz. Çox sağ olun, əziz bacım. Mən sizi təbrik edirəm. Mən həmkarlarımı, Cəmilə xanım, Hacı Cəmilə xanım, sizi təbrik edirəm. Mən tələbəm Rəhmiyəni təbrik edirəm. Mən Xuramanı təbrik edirəm. Lalə qızımızı təbrik edirəm. Sonra mən adlarını unutdum. Şəlaləni təbrik edirəm. Sonra əlində kamera tutub 44 günlük müharibədə dayanmadan işləyən bizim operatorlarımızın analarını təbrik edirəm. Vətənə igid oğul vermiş Nadirin anasını təbrik edirəm. Aprel döyüşçüsüdür. Bax, onun anasını, nənəsini təbrik edirəm. Məni çox istəyir özdə o. Daim də baxırlar bizim efirimizə. Nəinki 44 günlük müharibədə, ümumiyyətlə dayanmadan işləyən, pult arxasında əyləşən bizim həmkarlarımız var, kişi həmkarlarımız. Onları dünyaya gətirən anadır. Bax, o anaları təbrik edirəm. Hər zaman səsləriniz yerindədirmi? Səsləri yoxluyursunuzmu? Bax, bu sözləri hər zaman rejissor söyləyir bizim səs rejissorumuza. Yaqubun anasını təbrik edirəm. Hər birinizi təbrik edirəm. Yusifin anasını təbrik edirəm. Hər birinizin anasını təbrik edirəm. Mən inanıram ki, mənim səsimi eşitdilər və bizim üçün, hamımız üçün əziz olan Şəfamız var. Şəfa bacımız var. Şəfa bacımızı da təbrik edirəm. Hal-hazırda o da bizi izləyir. Zəhmətkeş bir xanımdır. Bizim əzizimizdir. Hər zaman bizə dəstəkdir. Şəfa xanım, mən sizi də təbrik edirəm. Gəlinizi təbrik edirəm. Ümumiyyətlə, Azərbaycan xanımı hər birinizi təbrik edirəm.
Ve artık verilişimiz sona yakınlaşır. Teşekkür ederim ki bugün efirimizde iştirak ettiniz ve televizyon tamaşaçılarına qeyd etmek isterdim ki bugünkü efirimde kimler iştirak edirdi? Allah verdi Məlim Məmmədli, Bakı Dövlət Universitetinin kafedra müdürü, filologiya elmləri doktoru, professor ve eyni zamanda Ali Məhkəmənin mətbuat katibi. Hoş oldu sizinle efiri bölüşmek. Müşfiq Məlim Ələsgərli, Azərbaycan Mətbuat Şurasının müavini, media eksperti. Çok sağ olun Müşfiq Məlim. Teşekkür ederim. Elmar Hüseynov, Vətən Müharibəsinin iştirakçısı, polkovnik, leytenant, hərbçi ekspert ve Ramil Süleymanov, hüquqşünas. Sizə də dərin təşəkkürümü bildirirəm. Ve sizinle studiyada mən idim, Könül Həbib kızı. Nur Mobile, sizə də təşəkkür edirəm ki, bu cür gözəl mebeli bizə təqdim etmişsiniz. Mənim üçün studiya, televiziyamızda çalışan xanımlar üçün studiyaya getirilen, göndərilən çiçəklərə görə hər birinizə dərin təşəkkürümü bildirirəm. Çiçəklər də gözəldir, diqqətiniz isə önəmlidir. Bax, bu diqqətə görə çox sağ olun, var olun. Azərbaycan qadından danışdıq. Azərbaycan qadını kimdir? Azərbaycan qadını anadır. Azərbaycan qadını bacıdır. Azərbaycan qadını həyat yoldaşıdır. Azərbaycan qadını sevgilidir. Azərbaycan qadını övladdır. Azərbaycan qadını nəvədir. Azərbaycan qadını dünəndir. Azərbaycan qadını bugündür. Və Azərbaycan qadını sabahdır. Mən Azərbaycan xanımları ilə fəxr edirəm. Və bizi seyr edən, bizi izləyən Azərbaycan xanımı, siz bilin ki, dünyanın ən gözəl, ən mərhəmətli, ən yaraşıqlı, ən sevilən və ən sevən xanımı məhz sizsiz. Bayramınız mübarək olsun. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.